Kemal abi, sizi dinlədikcə aklıma bir fikir gəlir ki, misal üçün bu qədər dərin, maraqlı bilgilərə sahib olarkən necə oldu ki, həyatınızın bəlli bir hissəsini sırf show biznesə, show sahəsinə, show adamı olaraq yaşamaq qərarına gəldiniz? Mən bu düşüncə ilə yaşayıb pul qazanmalıyam, doğrumu? Hardan qazanmalıyam pulu? Halal zəhmətlə qazanmalıyam. Oğurluğu bacarmıram, korrupsiya, rüşvətdə bilmirəm. Televiziyada gələn kimi sizin saat partladı. Millətin əhvalı başqa cür idi o dönəmdə. Dolayısıyla etiraf edirsiniz ki, sizin əyləncəli verilişləriniz tam da yapmaq istədiyiniz verilişlər deyildi. O bizim televiziyanın konseptində sən istədiyin verilişi yapa bilməzsən. Yapmaqdan danışırsanız da mümkün bir şeydir. Amma o dövrdə sizin saatin özü bir tematik verilişiydi. Yəni orada mövzu qoyulurdu və hamı da məni Turancı kimi, Türkçü kimi tanıyır. Necə? Tanrı Türkü qorusun. Təkcə sözlə olaraq o verilişin mahiyyəti onunla ibarət idi. Bəli. Son 5 ildə isə bizim televiziyamız elə hala düşüb ki, oradan ancaq qaçmaq lazım ki, mən qaçdım. Bizə atalardan, babalardan öyrətmişdilər ki, heç vaxt ər arvadından danışmaz, giley eləməz. Bu bizim mental onurğa sütunumuz. Hə. Sütun deyə bu. Onu dağıdan ancaq bu millətin düşmənidir. Başa düşürsünüz. Hər şey eləyə bilərsən. Sən hətta həyətdə biz həyat yoldaşımızı çağırdın, adını deyiblər ki, demə həyətdə. Bəli. Hə, düzdür, qışqırma. Onun bir də dostlarının yanında oturanda adam arvadından danışmaz. Ayıb da axı, düzdür. Verilə şəhərsən, arvad gəlsin, kişisindən danışsın, qadın gəlsin, öz həyat yoldaşını orada şikayət eləsin. Şikayət eləsin. Bu nə deməkdir? Bu bizim axı təhsil onurğa sütunumuz yoxdur. Universitetlər Azərbaycanda olmayıb, alimlər olmayıb, bilirsiniz. Azərbaycanda heç vaxt universitetlər 100 il bundan əvvəl açılıb. Bizim əsasən mənəvi onurğa sütunumuz vardı da, başqa sözlə mənəviyyat sütunumuz vardı ki, onu sındırdılar. O medialı yoluyla. Televiziya yoluyla. Televiziya. 2006-cı ildə nə baş verdi ki bu? Azərbaycan televiziyasına rüşvət girdi, korrupsiya girdi, sonra intellektə düşmənlik girdi və yalançı reyting girdi, yalançı. Ki bizim bak son yenə də gedirəm o Toğu hadisələrindən sonra ki 100 min adam küçəyə çıxdı ya. Bəli. O sübut elədi ki, bu insanlar o konsepti qəbul eləməyiblər. Heç bir reyting filan yoxdur o televiziyalarda. Yalandır. Bizim insanlarımız televiziyamıza nifrət edirlər. Bu məqsəd idi, yoxsa bu ağılsızlıq idi? Bəli, bu məqsədli idi ki, insanlar bu ölkədə mənəviyyatsız olsunlar. Kütləşsinlər. Kütləşsinlər. Düşmənə yenilsinlər, öz-özlərinə nifrət eləsinlər millət olaraq. Çünki bir millət öz televiziyasına nifrət edirsə, bu faciədir. O televiziya bizim güzgümüzdür. Bu meta siyasi, sosial verilişlərə keçməyiniz, profilinizin dəyişməyinin karantinlə əlaqəsi varmı? Yox, onun, bu bütün televiziyanın rəhbərində oturan insanlara sübutdur bu. Ki siz mənə deyirsiniz ki, Azərbaycan tamaşaçısı internetdə verilişə baxmır. Sən dediyin mövzular bunları maraqlandırmır. Mənim hər gün space-də savaşım olur, hər gün. Mən dedim ki, çıxaram indi sosial şəbəkəyə 2 dəqiqəli, 3 dəqiqəli müxtəlif aspektdə, müxtəlif şeydə, mövzuda xırda-xırda videolar qoyacaq, görəcəksiniz ki, reyting nədir, siz reytingin nə olduğunu başa düşmürsünüz. Və bütün bunları siz televiziyada edə bilmirdiniz. Çünki bu televiziyanın ümumi konseptidir, onlar mənlə razılaşmırlar. Bəlkə bugün edəsiniz. Necə edim mən televiziyada, necə? Gəlim televiziyanı alın deyim ki, açın buradan, mən buranı işğal edirəm, televiziyanı dəyişəcəm. Kəmal bəy, son 2 il ərzində Azərbaycan mediasında pozitiv dəyişikliklər görmürsünüz ki? Yox, qətiyyəm. Qətiyyəm, televiziyada görmürəm. Yox, media ümumi... Televiziyada görmürsünüz pozitiv dəyişiklikləri? Qətiyyəm, ancaq dekorativ dəyişiklikləri görürəm. Mahiyyət dəyişilmir. Dekorativ dəyişiklik ola bilər. Bəli, dekorativ dəyişikliklər var, yaxşı studiyalar var, işıqlar dəyişilir filan, amma parçalar... Yandıran ki, görürsün ki, həmən Azərbaycan televiziyasıdır. Amma biraz bayağılıq və tərbiyyəsizlik azalıb sanki, bilmirəm. Bilirsiniz necədir? Bayağılıq, tərbiyyəsizlik, hə, mən razıyam sizlə, azalıb, amma o televiziyanın dəyişilməyi deyil. Biraz belə qalacaq, yerinə bir konsept qoya bilməyəcəksiniz, o təzədən qayıdacaq. Bax, bir iclasdır, ay Murad, təsəvvür gətir televiziyada, düz deyil. Orada başda oturan adam peşəkar deyil və televiziyada da uğuru olmayıb, o rəhbərliyi eləyə bilməz, ay Murad. Elə bir futbol komandası deyil, düz deyil. Bu yalnız televiziyada deyil, qərbə burası. Amma mən, amma televiziya göz önündə deyənə görürəm. Hə, bəli, bəli. O mənə danışır televiziyadan, mən ürəyimdə güdürəm ki, sən nə danışırsan, heç bilmirsən nədən danışırsan. Anons belə çəkilməlidir, belə deyəm, axı sən bilmirsən axı. Sən elə belə gəlib sənə qoyublar, bura oturmuzam burada. İndi müxtəsəri, Kamran Həsənli bugün internetdən gördüyümüz Kamran Həsənli ona görə belədir. Çünki televiziyada belə ola bilmirdi. Ola bilmirəm, yox. Ya 2000-dən 2005-ə kimi ola bilirdim. Və orada da böyük uğur var idi. Yəni, biz heç vaxt mənə deməyiblər ki, sizin saatda bu mövzunu nə üçün danışdınız,
gələn qonaq bunu nə üçün dedi? Bir dəfə də. Bax, Eldar Namazov da bizdə televiziya rəhbəri olub, Etibar Babayev də televiziya Allah şahidi, ikisi də sağdılar. İkisi Allah Allah can sağlığı biz. Deməyiblər. Heç vaxt deməyiblər. Nə qış nağılın çəkəndə, qış nağılın içində nə qədər mən? Amma Vaqif Mustafayev deyil. Nəinki deyir, o deyir ki, bax, belə eləyəcəksiniz. Siz bugün gördüyün televiziya var, ha? Space. Bəli. Onun düşüncəsidir. Amma siz bir 10 il o düşüncə ilə işlədiniz. Bu, yox, bu böyük bir səbir sahibi olmaq. Onun işi mən aynı istəyəm. Bir uzun müddət onun rəhbərliyi ilə çalışdınız. Xeyr, qayıdıb getmişəm, qayıdıb getmişəm. Bak, birinci gələndə deyir ki, vəssalam. Sizin saat da bərpa olundu, düzdürmü? Sizin saat bərpa olundu, bağladı. Elə ki, şey tutdu. Uğur, bax, onda başladığı proqramı var idi. Tamam, bu get-gəllərdə nədən xəbər verir? Siz səbir sahibisiniz. Yox, mən... Yox, siz onu dəyişmək düşünürdünüz. Amma dəyişmək düşünürdüm. Uğur, baxın, mənim məkanımdır. Mən televizyonçuyam, qardaş. Mən peşəkar, mən sosial şəbəkəyə gəlməməli idim. Başa düşünürsünüz, mən oradır mənim məkanım. Mən uğuru orada qazanmışam. Onda başladığı proqramı. Biz elə təməlin qoyduq. Üstündən 2 həftə keçdi, Aqil Abbas mənə zəng elədi. Millət vəkili Aqil Abbas. Bəli. Zəng edir ki, qardaş, əla verilişdir, onu bir 2 həftə sonra bağlayacaqlar. Üstündə 3 həftə keçdi, bağladılar. Aqil müəllim də bilirdi. Yox, baxır da. Deməli, səhər-səhər tezdən veriliş saat 9-da başlayır. Yəni, Qənirə Paşayevadan tutmuş, millət vəkilindən tutmuş, Brilliant Dadaşovaya qədər. Yəni, bu Space-in arzusudur. Arzusu, başa düşürsünüz, mümkünsüz bir şeydir. İndiki Space-in. Hə. O pis dekorasiya ilə, cibimdən düzəltmişdim o dekorasiyanı. Belə də əlimdə nə var indi bizim kasıb. Biz bilmir yaxı yaxşı dekorasiya nə Almaniyadakı, nə Fransadakı dekorasiyanı düzəldə bilmirəm. Aydın məsələ. Bəs yenə olmalıdır dekorasiya. O oyunla o insanlar gəlirdilər, 3 saat orada otururdular. Bax bütün gün sosial şəbəkədə gördünüz, təməli başlanmışdı orada. Üstünə biraz keçdi, adam dedi ki, belə olmaz. Orada rəqs eləmək lazımdır. Başa düşürsünüz. Orada mütləq cazdan danışmayın, Qarabağdan danışmayın, intellektdən danışmayın. Cazdan niyə? Cazdan sonra bir verilişdən sonra bizdə savaş oldu. Savaş. Vaqif Mustafazadənin ad günü idi. Bəli. Vaqif Mustafazadənin günü. Çox gözəl də bir veriliş oldu. Bir caz bandamızda İskəndər qarışıq hamısı. Səhər tezdən bizə musiqiçilər yuxudan dura bilmirlər. Bəli, bəli. Durub gəlmişdilər ki, Vaqif Mustafazadənin sevgisinə orada bir performans göstərsinlər də, bir orada caz musiqisi səslənsin. Savaş çıxdı. Savaş iclasda otaqdasa nələr dediyini mən istəmirəm burada deyim. Çünki ondan sonra ya, ondan sonra detallar lazım söz, deyil. Bu detalları desəm ondan sonra ona qarşı münasibət çox pis olar. Elə sözlər dedi ki, mənə yox, Vaqif Mustafazadə barəsində. Amma caza sevgisi yoxdur Vaqif müəllim. Nifrəti var. Nifrəti başa düşürsüz. Bu çox qəribə bir şeydir. Vaqif Mustafazadə barəsindədir. Yəni ki, bax bu xalq deyir caz istəmir. Deyirəm ki, caz elə bir janrdır ki, Vaqif müəllim yəni, SSR-yə gəlib Amerikadan, amma nə Odessa cazı var, nə Gürcü cazı var, nə də Litva cazı var. Yox, mən çox şey istəyəm, amma mən xalqa xidmət edən bir telekanal açmışam və bu xalqın caz dinləyən zümrəsi varsa, onların da mədəni estetik tələbinə cavab verməliyim. Mənə maraqlıdır ki, o olmazın arxasında ideoloji məqamı idi, yoxsa sırf estetik... Olmazın arxasında bugün Space-də gördüyünüz veriliş var, ha. Verilişlər var, ha. Odur. O elə istəyir. Yəni, reyting verməyəcək bunu eləmə. Reyting verməyəcək deyir, bağlayır. Sonra yerinə nə versə yaxşıdır, Hind kinosu verir, Hind filmi. O elə bilir ki, indiyə kimi cəmaat Hind filminə baxır. Bilmirəm, bəlkə də Cəfər Cəbbarlı kinoteatrın ruhu qalıb, bəlkə də o binaq Cəfər Cəbbarlı kinoteatrı olub, o vaxt o Dağlı Mərəsində hamı Hind filmini baxırdı da. Bəlkə o ruh orada imkan vermir ki, biz o Hind filmini baxmır, təbii baxmır. Hind filmi çoxdan iflasa uğrayıb. O televiziya təkcə Azərbaycan xalqı üçün yox. Ümumiyyətlə, bizim tariximiz üçün bugün gördüyünüz televiziya mənzərəsi var. O bir qara ləkədir, elə televiziya ola bilməz. Bir millət öz televiziyasına nifrət eləyə bilməz, bu mümkün deyil. İngilis deyə bilməz ki, mən İngilis televiziyasına nifrət edirəm. O deyə bilər, mən o verilişə baxıram, bu verilişə baxmıram. İstənilən Azərbaycan vətəndaşından sonra fəxrlə deyir ki, bizim televiziyaya mən baxmıram, adam ət tökülür. Deyir də ama, gəl təmiz danışaq. O içəridə olan adamlar isə reytingin nə olduğunu anlamırlar. Onlar elə bilirlər ki, reyting baxımlılıqdır, bu belə deyil. Reyting cədvəllər deyilmi? Yox, reyting... O gəlir, cədvəllər gəlir. Hə. Hardan gəlir, onu barədə çox danışa bilərəm. Kim verir, o araşdırır onu, harda monitor verirlər. Bu barədə verişimiz də var, desin, efirə getməmişdi özü. Hə, şeydə var, YouTube-da var. Efirə getmək sizin saat yazın, orada hər şey deyilir. Hə. Hər şey deyilir bu arada. Onu qoyuram bir kənara, mövzu başqa mövzudur. Bu reytingin özü baxımlılıq deyil, başa düşürsünüz. Bax, bugün desələr ki, Fransanın prezidenti Macronun reytingi aşağı düşdü. Bu o demək deyil ki, ona baxmırlar və onu artıq tanımırlar. Onun hörməti aşağı düşür. Başa düşürsünüz, reyting... Güvən düşməyə və atmaq. Sənə baxıb, səni söylürlərsə, başda mövzübə tüpürürlərsə, sən də deyirsən, mənə reyting var, belə reyting olur. O reyting deyil. BBC-nin reytingi, CNN-in reytingi tıqlamaq demək deyil. İstəyirsən İzlənmə tıqla, sayı deyil. Yox, CNN ancaq onun yığdığı elitar da deyil, onun yığdığı publika var. Ha. O CNN, onun dediyi, CNN-in dediyi.
bütün dünyada qəbul olunacaq. BBC-nin dediyi bütün dünyada qəbul olunacaq. Və kanallarda janrlar var. Bizdə bütün kanallar eyni sifətdədir. Oxuyan buradan çıxır, bu pencəyinə gedir, orada oxuyur. Oradan gəlir. Bir dənə o sizin sahədə mən icad eləməyimə görə bir sənə qədər özümü söyləyəm. İlk canlı efirimi açmışam da Azərbaycan. Aha, ilk maraqlıdır. İlk də divanı ora qoyub, bir mövzu qoyub, oxuyan da mən çağırmışam. 2000-ci ildə. Mənə qədər bu olmayıb Azərbaycanda. Ümumiyyətlə canlı efir olmayıb, şov proqram olmayıb. İlk dəfə mən açmışam onu. Və bağışlayın acı sözümü ki, qələt eləmişəm. Niyə? Adı 2000 il keçib üstündən bunlar elə o divanı qoyurlar, oxuyan oxudururlar. Mənim özümü çıxardılar efirdən. Amma o divan əzilmiş pencəyinə gəl, oturur, durur. Kəmranın işi yaşayır yəni. Adı yaşayır, pis halda yaşayır da. Mən çoxdan dünyada bir sürü necə proyektlər var. Bax, bir gün Gürcüstana baxın. Gürcüstan televiziyası London televiziyasından fərqlənmir. Gürcülərin pulu var o qədər. Soruş da. Gürcülərdə televiziyadakı reklam bazarı bizimkindən 10 dəfə çoxdur. Niyə? Çünki istedad var, çünki televiziya işləyir. Çünki hər şey işləyir. Yalandan qışqırıq yoxdur, yalandan... şey yoxdur, bizim analoqımız yoxdur, nə bilim. Yalan yoxdur. Yalan yoxdur, yaltaqlıq yoxdur. Nömrə 10 Təəssüratlarınızı bölüş. Şey, Murad qardaşım, bax, təəssürat belədir də. İnsanın musiqi duyumu, hər insanın bir musiqi duyumu vardır. Aha, bəli. Mənim musiqi duyumum biraz fərqli ola bilər. Səbəbi də Bülbül adlı məktəbi, bir də konservatoriyanı bitirdiyimə görədir. Siz uşaqlıqdan insanların bizim beynimizdə impressionizmdən tutmuş, Viyana klassik məktəbindən tutmuş, romantizmə kimi. O qədər ki, onların için, o qarmoniyanın içində biz böyümüşük ki, ona görə bizə qarmoniyası olan musiqi daha yaxındır. Amma rap barəsində mən deyim də rap əsasən köynə kimi bir şeydir. Yəni uşaq necə köynəyə girir, ondan böyüyür. Aha. Rap də məsələn 18 yaşından 28 yaşına kimi. Ondan sonra yaşdan sonra daha aktual olmur. O yaş həddi üçün mənə görə, mənim düşüncəmə görə aktual olmur, amma həyatda gördüyüm təcrübəyə görə də belədir. Aktual olmur. Mənim də 25 yaşım yoxdur, 28 yaşım da yoxdur deyələr. Amma belə görürəm ki, oğlan istedadlı oğlandı, yəni ritmlər rap, hip hop ritmləri gəncləri cəlb eləyir. Mən çox o sözləri də başa düşmürəm orada nə oxuyurlar. Getdikcə ümumiyyətlə belə başa düşülməyən sözlər işlədirlər sanki belə. Elə orada görə də mən heç qulaq asmıram. Çünki mənə elə gəlir ki, rap bir azad. Ümumiyyətlə rap, caz bunlar azad dövlətdə yaranıb deyənə Amerikada. Hə? Orada azad ruh olmalıdır. Azad ruh da buntarlıq, yəni azad sevərlikdən. İnqilab ruhu, hə. Belə İnqilabçılıq. Hə, belə də olmalıdır. Yəni o, ümumiyyətlə Avropa tərəqqisinin səbəbi odur. Yəni ki, oradakı mental psixoloji əslində Avropadan da Amerikadan. Amerikanlar isə Avropanın ən belə buntar insanlarıdır, bilirsiniz də. Hələ Avropada da razılaşmayıb o azadlıqla gediblər Amerikaya. O azadlıq sevərlik, buntarlıq olan xasiyyətində var, xüsusiyyətində var. Aha. Yəni, musiqiyə də, şeiriyyata da, ədəbiyyata da, hər yerə hop. Yəni bizdə bu zat çox getməz, hə? Yox, bu axı sən buntarlıq eləmirsənsə, başa düşürsən, azad söz demirsənsə, bizə də meyxana ona oxşayan olub. İndi onu da əncilin çıxardıblar. Orada da güldən çiçəkdən oxuyurlar. Tamamilə razıyam. Hə. Onun üçün də orada eşitsəm ki, var idi bizdə məsəl üçün şey vardı. Host. Mhm. Host belə qrup var idi. Ona qulaq asırdım mən. Orada tapa bilirdiniz əsl rəpi. Hə, orada insanın düşüncəsini tapa bilirdim. O adamların, onu yazan adamların düşüncə sahibi olduğunu, millətin büyüyünə, gələcəyinə laqeyd olmadığını hiss edirdim. O gənclərə mənim böyük sevgim, hörmətim var idi. Ona görə də demək olmaz ki, mən ona qulaq asırdım. Amma o mənə həzz verirdi. Maşında bir dəfə də, iki dəfə də olsa görürüm ki, adam... Çünki eyni ritmdə bir qarmoniya üstündə olan musiqi necə qulaq asmaq olar? O mənim üçün doğrudan da təcrübədir. Fikir olmalıdır içində də. Qarmoniya olmalıdır. Hə. Musiqi qarmoniyadan ibarətdir. Başa düşürsünüz? Hə, ya da ki mətndirsə mətnin ideyası olmalıdır. Hə, amma o mətn qarmoniyadan vəhdətdə olmalıdır. Mənim düşüncəmə görə. Yəni deyirəm o məktəb çox önəmlidir. O Bülbül adlı məktəb özü də Sovet dövründə bilirsiniz o bütün məktəblərin establishmenti idi o məktəb. Yəni intellektinə görə orada bizim millətin nümayəndələri orada az idi. Amma ümumiyyətlə bizim direktor Nazım Əlverdiyev Azərbaycan tarixinin ən intellektual insanlarından biri idi. Necə oldu ki, bir zamanlar keyfiyyəti ilə idol olmuş bir şovmen sonra xalqa Toylar Kralı təqdim etdi. Bu sizin seçiminiz idi, yoxsa siz seçimsiz vəziyyətdə idiniz? Toylar Kralı proyektini, başa düşürsünüz, bəzən cəmiyyət korlananda, düşüncəsi qısırlaşanda biraz vaxtından əvvəlki məqamı onlara göstərəni anlamırlar. Onlar anlamırlar. Toylar Kralı Azərbaycanda iki janrın savaşı idi. Toy janrı ilə klassik estradanın nə? Əyalət janrı ilə. Aha. Birbaşa paytaxt janrı ilə. Orada savaşı idi. Və əyalət janrı qalib gəldi. Çünki o məni qınayanlar var.
Onlar ora 1 milyon, bir beleşe 1 milyon 300 bin SMS göndermiş. Paytak canını kim temsil edirdi orada? Paytak İsmet temsilliydi, Nazım temsilliydi. Çok iyiler orada. Sharon temsilliydi. Bir çok deste vardı orada. Elton temsilliydi. Bir taraf vardı orada. İki janrı da yaşamalıdır. Ama finalında Eflatun Qubadovla Manaf Ağayev yarışdı. Yox, final başını sizə deyəcəm. İki janrı da yaşamalıdır bu ölkədə. İkisi də bizim canımızdır. Bəli. Mən də Manafla da yaxınam bilirsiniz. Bəli. Həyatda biz onun dostluğu, münasibətimiz yaxşıdır. Amma onun başına tac qoyulanda yeri gəlmişdə tacı da özü düzəltmişdi. Yəni 100 bindən düzəltmişdi o qızıl tacı. Onun başına tac qoyulanda mən ona dedim ki, Manaf, bu gün sən oxumayacaqsan. Adamın tac qoyma mərasimidir. 1 milyon 300 min SMS gətirib. Tək. O ana dək Azərbaycan televiziyasında olmayan bir hadisə idi. Niyə? O ana dək olmayıb, bundan sonra da olmayacaq, Murad, mən sizə deyim. Yəni ki, əgər verilişin uğrundan danışırsınızsa, 1 milyon 300 min bir nəfər gətirib ancaq əsəmək. Dedim, dedim, qoğa, niyə? Dur, yəni, mən deyir, tacı da özüm düzətmişəm. Eflatunla bir yerdə bir 5 milyon SMS gətmişik. Qalsın elə tacı, Şahmalı oğlu olursa, hamısı kənara qalsın. Bu arada çox SMS gətirir. Biz ikimiz 5 milyon SMS gətmişik bura. Dedim, Manaf, qismət oxuyacaq, qismət. Dedim, dedim, oxuyan mənim üçün odur. Dedim, sən düz deyirsən. Qoy oxusun. Hə, Kəmranın mövqeyi bu epizodda özünü göstərir. Hədi, mən onu sizə göstərirəm, siz anlamırsınız. Başa düşün, o qınayan adamlara deyirəm bunu. Və qismət gəldi tar kamança orada, bütün dəstgahı oxudu. Manaf ona əl çaldı axıra kimi. Axıra dəyə oxuyan elə budur. Amma insanların yaddaşında o epizod qalmayıb. Yəni, insanlar ona taxılmadı. İnsanlar... Mən də deyirəm ki, insanlar əgər çorlanıbsa cəmiyyətin düşüncəsi, bu televiziya onların, mən, o son mənim akordum idi. Mən istəyirdim ki, insanlar əgər taxılmayıblarsa ona, onda SMS göndərəydilər, bu janr qalib gələydi. Əgər onların düşüncəsi, mən onlara, hətta şey də elə idi. Münsiblər heyəti də elə idi. Bir tərəfdə Akif İslamzadə var idi. Nə oldu? Durdu, çıxdı, getdi. İki verilişdən sonra. Niyə? Çünki mübarizə eləmək çətindir. Hər adam mübarizə eləmək. O mənim dostumdur, qardaşımdır, canımdır. Abrın həyasını qorudu. Başa düşürsünüz, mübarizə. Mən mübariz adamım, mən mübarizə eləyirdim. Həm pul gətirdim kanala, düz deyil. Həm bu yandan mən qınandım. Ya sən sizin sahada apardın. Ha, bugün sən buzan. Siz bilirdiniz ki, paytaxt sövgü qazanmayacaq o layihədə. Necə? Başlayanda bilirdiniz ki, paytaxt sövgü qazanmayacaq, qalib olmayacaq o layihədə. Bilirdim. Amma mən sözümü deməliyəm. Mənim işim jurnalist. Mən həyatda nə varsa onu deməliyəm. Telejurnalist nə var onu deməlidir. Və sondakı musiqili meydanda görürsünüz ki, Azərbaycandakı musiqi bugün odur. Başa düşürsünüz. Mən bugün tünzələrini axtarıb tapa bilmərəm. Çünki cəmiyyət artıq tünzələ yaratmır. Artıq yaratmır tünzələ. Yaratmır? Yaratmır. O ideyə, o caz düşüncə, bu Toğuzdan gəlib adam. Toğuz yaradı bir onu. Tünzələ mənə görə də çox keyfiyyətli bir ifaçıdır. Amma deyəndə ki, misal üçün, bu cəmiyyət Tofiq Quliyev yaratmır, mən inanıram. Yox, Tofiq Quliyev ümumiyyətlə yaratmır. Mən Tünzələ yarada bilər axı. Yarada bilməyəcək. Çünki sən başa düşürsən, bax bu günlərin, bax sən bizim şəhəri görürsən. Düzdür, bu maşından gəzirsən də, düzdür. O təzadlar var da. Mən arqument deyəcəm, bax. Sən bu maşından gəzirsən. Aha. 20 yanvardan keçirsən. Bəli. Tıxac var. Tez-tez keçirəm, hə. Ətrafa baxırsan. Baxıram. Nə Tofiq Quliyev, oradan sən nə yarana bilər? Gəl açıq danışaq da. Mən güman edirəm, həmişə, hər zaman, hər yerdə nəsə yarana bilər. Yox, hər yerdə yox, hər yerdə o cəmiyyətin bugünkü düşüncəsinə uyğun bir şey yarana bilər. Mühit mütləq öz məhsulunu yaradır. O insanlar bizim qardaşlarımızdır hamısı. Amma o elə bir dairə ola bilər səncə. O Hitchcock'un dəhşət filmidir. Bütün dairələr var ya bizdə, qələbə dairəsi. Hamısı. Biz keçəndə ancaq qorxa-qorxa keçirik. Deyəcək, orada bilirsiniz də, kimsə, sağdan kimsə girəcək, soldan kimsə girəcək, söyüş söyəcək, tez pəncərəni bağlayırıq. Maşınların üzərinə səs gücləndirici dinamik qoysan Bakıda, oradan ancaq söyüş işləyəcəksən. Biz ancaq söyüş söyürük. Qadınlarımız artıq söyüş söyür. Biz bu faciəni görmürük, boşa düşmürük. İstəyirik hər şeyi yola verək. O sözün özü var ya, yola vermək sözü. O özü qəribə sözdür. O heç bir dilə tərcümə olunmur, bilirsən? Rusça tərcümə elə yola vermək sözünü. Yoxdur, yəni. Çünki o anlam onda yoxdur. Yoxdur. Çünki o anlam onda yoxdur. Sən bu gün o dairədə gördüyün mühit var ha. O heç vaxt nə Tofiq Quliyev, nə Fikrət Əmirov. Mən deyirəm tünzalə yarada bilməz o şey, o mühit. Mütləq olan insanların öz yerində olmasıdır. Yəni pislə yaxşıya meyyar olaraq qiymət vermək bacarmaqdır. Zövqün cilalanmasıdır. Sovet dönəmində də həmin o musiqi var idi. Amma televiziyada yox. Siz elə bilirsiniz ki, Sovet dönəmində hamı Oqtay Ağayeva qulaq asırdı. Qətiyyən. Qətiyyən. Amma siz buna qulaq asmalısınız. Çünki musiqi budur.
Hayır, reyting var, sonra o tıklama var, şey var, o yoktu. O bir konseptti. Saudi Arabia dünyanın en büyük imperiyalarından biriydi ve onun konsepti var. Yanlış anlaşılmamak için bir məsələni mən sizinlə aydınlaşdırmaq istəyirəm. Bak, bu əyalət sövgüsü deyir ya, ki bunun əyalət insanı ilə yaxınlığına əlaqəsi yoxdur. Bunu vurğula ki, bilməlisən. Hə, əyalət insanı... O da deyəcəkləri, yenə deyəcək. Yox, əyalət insanı müzakirə etmirik. Əyalət sövgündən danışırıq. O əyalət sövgünü ittiham edərək, o əyalət sövgünün yaxşı olmadığını vurğulayaraq insanımızın xətinə dəymiş olursunuzmu? Yox, o anlayan insandırsa, yox. Çünki o adını çəkdiyim müğənnilər var ha. Onlar hamısı əyalət adamlardır. Oqtay Ağayev də, Gülağa Məmmədov da. Hamısı bizim canımızdır. Mən özüm də əyalət adamıyam da. Hamımız əyalət adamıyıq. Mən hamısı əyalət adamıdır. Əslində belə yada salsanız, Rəşid Beypudov Qarabağdan, Oqtay Ağayev bir bölgəmizdən, Gülağa Məmmədov. Bakı balaca bir içəri şəhər, 9 Sesiyanov Bakıya işğal gələndə Rusiya 9000 əhalisi olur. İçəri şəhərdə kim? Olaram Şamaxıllardır. Yani bu şəhəri ümumiyyətlə yaradanlar əsasən. Söhbət paytaxt düşüncəsindən gedir. Urbanizm var, bilirsiniz, belə bir şey var. O, sən London insanı ilə İrlandiyanın hansı kəndində yaşayan insanın zövqü eyni ola bilməz. Amma o kənddən gələn adam, istedadlı adamlar var, bilirsiniz, kəndlərdə. Ki deyil də, bəli. Onlar gəlirlər, düşürlər o su var da, mədəniyyət qazanına. Orada tamamilə başqa bir fərd əmələ gəlir. Ondan gedir söhbət. Bax, ən yaxşı söz Azərbaycan dilində hansısa, Azərbaycan türkçəsində şey var. Kəndçi var, kəndli var. Kəndli bizim canımızdır. Düzdür, kəndlidir də, qardaşlar. Atababamız da... Sinonim deyil bu? Yox, kəndçi bir düşüncə tərzidir. Sən kəndli adama deyirsən, o təqiq şeydir. Kəndli kənd adamıdır. Kəndçi isə... Kəndçi bir obrazdır. Başa düşürsən, yəni ki, o davranışda da, düşüncədə də bir obrazdır. O adam, Bakının özünü biz, güya ki, Vex Nəqorun deyən məhələ vardı, düzdür. Sovetski vardı, hamımız burada deyirik. Güya onun düşüncəsi ilə, o əyalət düşüncəsi deyirdi, o da adamların çoxunun düşüncəsi. O da vardı, amma bir elita vardı. Yəni, əgər bu institutda müəllimdirsə, coğrafiya müəllimidirsə, bu ağıllı adamdır. Gəlin bunun sözünə qulaq asaq. Ziyalıya bir hörmət var idi. Ziyalının bu mövqeyi var idi. Yani, mövqeyi var idi, müəllimin mövqeyi var idi. Hər şey pulla ölçülmürdü, tıqlama ilə ölçülmürdü. Əsas səbəb müharibə deyildi mi? Yox. Bizim bu vəziyyətə düşməyimiz əsas səbəb. O ki, köç yaşandı, insanlar ənənələrini dəyişdilər, məkanlarını dəyişdilər. Yox, əsas səbəb... O miks yarandı da, mədəniyyət miks idi əsas səbəb, nəticədə. O köç məqamında urbanizmin nə olduğunu bilməyən insanların bu hala gətirilməsidir. Başa düşürsünüz, o bir elmdir. Yəni, urbanizm bir elmdir. Siz onu mütləq ki... Yəni, kontrol etmək olardı. Olardı, əlbəttə. Köçə rəğmən insanları mədəni estetik abu havasını... Əlbəttə. Nömrə 9 Nəfər gedər görəsən, önündə imdad diləsən. Temurə yaxşıdır səsin, Temurə yaxşıdır. Mahnı odur, odur. Bir səni deyəcək, mahnının məncə mətni bir balaca hekayə olmalıdır. Hekayə. Nəsə haqqında olmalıdır. Balaca hekayə olmalıdır. Məsələn, türklərdə bu şey güclüdür, çox güclüdür və balaca bir hekayədir, orijinal. Bizdə bizə mahnılar, mən indi təbii ki, nərmindən danışmıram, ümumiyyətlə mahnılar, mətnlərin çoxu elə bu səndən ötürü qara gözlüm sən, sonra sənsiz mən ölərəm, sənin ürəyim qubarı bağlayan da, düşüncə tərzinin o şeyi də yetim ümumiyyətlidir. Amma Kəmran bəy, bizim Azərbaycan şairlər vətənidir, çox qəribə deyə. İyidi. Ah, hə. Poeziya ümumiyyətlə şərqin bilirsiniz ki, əslində, intellekt yekun şeydir, məhsul olur. Mahnı janrına niyə güc verə bilmir bu, o mətinlər? Bu verirdi, 60-70-ci illərdə bizdə mahnı janrı çox yüksəldi. Çünki Bakı bir Avropa şəhəri oldu. Aha. Və Bakı da, əslində də hətta Avropanın İtalyan şəhərini bənzəyir. Yəni, bax, İtaliyada hansı mahnı dəbə minirdisə, sizin Gianni Morandi olsun, sizin Çelintan olsun, Totoklu, kim oğlu olsun da. Burada sevilirdi. İki dəqiqədən sonra uzaqbaşı. Yəni, mən biraz rəqəmi qısqaldıram vaxtı zamanı. Bakıda dəbdəydim. Çünki bu əhali onu qəbul edir. O qarmoniyanı qəbul edir. İndi Azərbaycan pop musiqisinin mətnləri niyə bəsitləşib? Niyə? Provinsializm deyilərdi ona. Hə, hə, hə. Belə janrdır, yəni, dırnaq arası desək. Yəni, o insan... Savadsızlıq demək istəyirsiniz. O insanların dünyada gedən proseslər, tarixi proseslər, fəlsəfi, siyasi proseslər maraqlandırmır. Başa düşürsünüz, o belə... Ancaq məişət problemləri maraqlandırır deyənə, məişətdə olan hadisələr maraqlandırır. Onu yazdığı da mən veyninin məhsuludur. Çingiz Abdullayevin müsahibəsini oxuduqda mən bir fikrə diqqətimi yönəltdim.
Mahiyet itibariyle insan harici dili bilen kadrlarının olmamasından şikayetlenir. Niye onun bu ifadesi, bu müraciəti belə agresiv qarşılandı, həmçinin siz tərəfindən? Əslində mən Çingiz Bey'den gözləmirdim, orada da demişim ki, gözləmirdim ondan. Bilirsiniz necədir? Amma səhv mi deyir? Bizim yoxdur xarici dil bilən kadrlarımız, yox, xarici medyada. Xarici dil bilən, yəni rus dilini bilən kadrlarımız olsaydı, yəni gəlib Rusiyadan isə danışanlar, o da səhv. Rus imperiyasının özünün bizə qarşı olan münasibəti və konsepti var. Aha. O ermənilərin ağlına görə deyir ki, ermənilər gəliblər orada, Şahnazarovlar, nə bilim, Baqdasarovlar danışırlar. Rusiya, Ermənistanı burada yaradan dövlətdir Qafqazda. Bunu bir yazısını bilməmək məncə doğru deyil. Yəni, Qafqazda heç vaxt Ermənistan dövləti olmayıb. Yəni, Çingiz müəllimin mövqeyində sadəlövlük var əslində. Hə, mən demişəm orada, sadəlövlük var. Da, orada. Yəni, amma belə deyil axı. 1827-də İrəvanı gəlib işğal edib Ruslar. Düz deyil. Bəli. Sonra Qafqazda erməni əyaləti yaradıblar. Sonra da erməni dövlətini yaradıblar. Fakt. İndi o icazə verəcək ki, mən rus dilini yaxşı bildiyimə görə gəlib bunu rus efirindən deyim. Bax, bu gerçəyi deyim bu səfirindən. Ermən çətin. Bu nə sadəlövlükdir. Ona görə, bu bir, ona görə pis qarşılandı. İməğzi sektorlara gəldi. Dili bilir, çox qəribə bir yanaşma var. Bizim kommentlərdə baxıram, Azərbaycan əhalisinin çoxunda var bu. Dil bilmək yaxşı şeydir. Dil bilmək üçün rus bölməsinə getmək lazım deyil. Mən Azərbaycan bölməsini bitirmişəm. Ana dilim, tüm kitablarda rusça oxumuşam. İngiliscə də oxuya bilərdim, əgər öyrənsəydim ingilis dilini. Doğru mu? Yəni, onun üçün rus bölməsində getmək lazım deyil ki, orada rus bölməsində insanları rus başda eləyirlər, başa düşürsünüz. Aha, belə düşünürsünüz. Yox, belə düşünmürük. Bu belədir, o bölmələr onun üçün açılıb Sovet dönəmində. Ona görə açılıb. Onun məğzi ondan ibarətdir. Yanlış bir şey var ki... Müxtəlif xarici ölkələrdə də fransız, italyan dilli məktəblər də var deyə, mən misal üçün bu paralelləri gətirsəm necə? Yəni, Türkiyədə fransız dilli məktəblər olmuyor mu? Deyil axı. O sayda deyil, o fransız dilli məktəblərdə də Türk məktəblərinin proqramı keçirilir. Başa düşürsünüz. Mən düzdür, Türkiyədə fransız dilli məktəbə rast gəlməmişəm. İnsanlar hamısı hocam, öyrətmənim yanına gedirlər. Və hocaya öyrətmənin də böyük... Ümumiyyətlə, Litvalı aparıb uşağını rus sektoruna heç vaxt verilməz. Niyə? Gürcü, çünki o milliyyət düşüncəsində öz millətinin tarixini, sərkərdələrini, öz millətinin tarixini, sərkərdələrindən başqa da öz millətinin psixologiyasını uşağı yeritmək istəyir ki, o Litvalıdır, necə? Sən axı gedib o bölmədə oxusan, ki, bu da belədir. Demirəm o adamlar patriot olmayacaqlar. Bəzən belə yanlış çıxarır deyirlər ki, onlar patriot. Vətənpərvər olacaq o. O vətənpərvər olacaq. Amma o Azərbaycanlı olmayacaq. Başa düşürsən. O gedib vətən uğrunda ölə də bilər. Daha bir argument var ki, rus bölməsini bitirərək sən rus dilli ədəbiyyata əlin çatır. Sən yalnız Mirzə Cəlili, Hüseyn Cavidi, Seyid Əzim Şirvanini, Şah İsmayılı, Şah Abbasın döyüşlərini, qələbələrini, şairlərimizin yazıçılarının Nəsiminin fəlsəfəsini bilmirsənsə, ingiliscə üzbəüz qalanda sən russan. Başa düşürsən, sən Azərbaycanlı deyilsən. Deyəcəksən ki, mən vətənpərvərəm, mən gəlib deyəcək ki, axı sən kimsən oğlan? Kəmran bəy, bəlkə o zaman problem rus bölmələrində Azərbaycan dilini və Azərbaycan ədəbiyyatının tədris səviyyəsindədir. Yenə də israrla deyirsiniz ki, rus bölməsindədir problem. İstənilən halda o tədris orada ötəri olacaq. Rus bölməsində Azərbaycan dili də bugün ötəri keçirilir. Başa düşürsünüz. Çünki o dövlətin proqramıdır. Orada bugün, ki açıq danışaq da, bugün Rusiyanın siyasəti var. Yox, bugün Azərbaycan rus bölmələri Azərbaycan təhsil sisteminin proqramını keçir. Ona görə deyirəm. O təhsil sisteminin, bir rus təhsil sisteminin nə qədər fərqi var? Bir girin, baxın ora. Yəni, onlar büyünlərini nə danışırlarsa, Panfilovçılardan, Kulikov döyüşündən, sən ola bilməzsən, Rus 80-də oxuyub Tolstoy oxumayasan, Dostoyevski oxumayasan, Kulikov döyüşünü bilməyəsən. Təbii. Ədəbə salam da. O sənə öz tarixin ödür. O tarixin çoxu yalandır. Başa düşürsün, bütün dünya artıq bu deyib ki, Rusiya yalan danışır. Və səni, o büyünlər, onun yalanlıq açılı, bütün, hətta Rusiyanın özündən etiraz edənlər var onun içində, çoxdur. Bizə... Qorxmursunuz ki, misal üçün, rus bölmələri bağlansa, bayaq bəhs etdiyiniz paytaxt təfəkkürünün inteqrasiyası da azalacaq. Qətiyyən yox. Və ümumiyyətlə, paytaxt Azərbaycanın paytaxt... əleyhinə deyiləm. Mən... Yox, Azərbaycanın paytaxt təfəkkürünün formalaşmasında rus bölməsinin nə qədər payı var? Heç bir payı yoxdur. Heç bir payı yoxdur. Mən paytaxt adamına bənzəyirəm sizcə. Mən Azərbaycan bölməsini bitirmişəm. Mən də Azərbaycan bilməsin. Tamam da biz necə paytaxtı? Bura Azərbaycanın paytaxtıdır, bura Rusiyanın paytaxtıdır. Mən bilmirəm, bəlkə kifayət qədər bənzəmirik. Hər millət öz dilində danışmalı, öz dili ilə düşünməlidir, hər millət. Onda o millətin nümayəndəsi deyil. İnsan əgər rusça yazıb düşünürsə, o artıq səndən deyil. Paytaxt da bizim paytaxtımızdır, bura Bakıdır. Nə zərəri? Amma mən məktəblərin bağlanmağın əleyhinə deyil, mənə yanlış anlamasınlar. Məktəblərin sayının azalmağının tərəfindəyəm. Bu sayda olmamalıdır bunlar.
Ne verecek o bize? O verecek ki uşaqlarımız öz sektorumuzu yiyecekler. Büyünlerin məktəblər var ki, orada 3 tane, 4 tane Rus sektoru bölmesi açılır. Bizim bölmeyi uşaq tapa bilmirlər. Çünkü bizim bölmədə təhsilin səviyyəsi aşağıdadır. Biz öz bölmemizi üstdən aşağı baxırıq. Aha. Müəllimlərimizin maaşı aşağıdadır. Hamısı da qadınlardır müəllimlər. Bəs indi fikir var ki, bəlkə bu barədə danışaq, sonra bölmələri bağlı. Onlar başqa mövzulardır. Yox, amma bunlar paralel edilə bilməz. Yox, paralel deyil. Bu mövzu başqadır. Müəllimlərin maaşı aşağı olması Azərbaycan. Onu demirəm. Azərbaycan bölməsinin təhsil səviyyəsini başqa qaldırmadan Rus bölməsini bağlamaq nə hansına çevirə bilər? O mövzu var. Azərbaycan bölməsinin təhsil səviyyəsini qaldırmağa. O başqa mövzudur. O təhsil mövzusudur. Amma əlaqəli deyil. Heç bir əlaqəsi yoxdur. Heç bir əlaqəsi yoxdur. Çünki sən təhsilin səviyyəsini qaldırmaq üçün artıq iqtisadi düşüncə ilə deyirəm müəllimlərin maaşı qalxmalıdır. O tamam başqa bir mövzudur, daha böyük qlobal mövzudur. Bu barədə biz şeydir. Bu gün sən əyallərin vətənin gələcəyini düşünürsənsə, o Rus bölməsində Rus düşüncəsi ilə yetişən insanlar azaltmalısan. O da yanlış söhbəti deyirlər, düşmənin dilini bilmək lazımdır. Bax bunu kim atıbsa bizim millətin içinə. Çok uğurlu yanlış fikir. Çok yanlış fikir. Siz elə bilirsiniz ki, Stalin Alman dilini bilirdi. Bu ne yanlış söhbətdir? Sən onun dilini bilirsən, onun yaxınlaşacaqsan, onun ədəbiyyatına, onun tarixine yaxınlaşacaqsan. Dil çok dil bilen çok dost olur. Dost tapar düzdür. Sən onunla dost olacaqsan. Necə düşmən olacaqsan ki onlar? Bir də ki, BM Rus bölməsinə gedən uşaqlarımız o düşmənliyə görə gedirlər oraya. Yox. Hədə yalan danışırsınız axı. Riyakar fikirdir. Riyakar fikirdir. Yəni dil bilmək yaxşı şeydir. O məktəbə getmək üçün dil bilmək lazım deyil, dili öyrən. İngilis dilini necə öyrənirsən? Fransız dilini necə öyrənirsən? Qoy Azərbaycan bölmələrində hər gün rus dili dərsi olsun. Və düşünmürsünüz ki, rus bölmələri bağlansa Azərbaycanda birdən miqyas etibarilə böyük bir savadsızlıq yaşana bilər? Yox, Azərbaycan onsuz da miqyas etibarilə savadsızlığın içindədir. Onsuz da. Bölmənin əlaqəsi. Amma mənim üçün rus tarixini, rus ədəbiyyatını bilən adam onsuz da Azərbaycan üçün savadsızdır. Başa düşürsünüz? Gəlin bayaqçı sözə qayıdıram. O Azərbaycanlı deyil. O öz ədəbiyyatını, öz düşüncəsini, öz tarixini, öz sərkərdələrini bilmirsə, o pura Azərbaycan. Siz bax təsəvvür edin Gürcü ilə danışırsınız. Gəlin belə paralel gətirək də sizin üçün belə səhnə yaradır. Gürcü ilə danışırsınız. O vaxtdan Qorqasaldan yox. Tamaradan yox, David Qurucudan yox, pravoslavlığa 4-cü əsrdə ilk dəfə gürcülərin bu ruslardan, baxın, 600 il əvvəl qəbul edirlər ruslardan. Yəni, Gürcüstanda alim olanda, rəssam olanda, arxitektor olanda, kilisə xadimi alim olanda Rusiya hələ yox idi. Aha. Gürcü bundan danışmır. Danışır, biz naiş, vod Dalstoy, например, Dostoyevski, deyil, arşıdov Gruzi, ni znaya, ya v ruskim sektoru üçün sər, abi, ya etə ni znaya, no, znaiş, mne očin nəravitsə, например, vod etə Pamfilovci, etə Kaulikova, da, deyil, a Gruzini, ni znaya, Gruzi, što da bula, etə bu Gürcü de sizcə. Mən ümumiyyətlə elə Gürcünü təsəvvümə gətirə bilərəm. Çünki o Gürcü mən düşündüyüm kimi düşünür. Amma belə Azərbaycanlılar çoxdur. Belə Azərbaycanlılar olduqca çox. Məmməd Quluzadədən xəbərsiz. Hə, deyəcək ki, nə olacaq? Nə olsun, nə üstü şeydə? Gey vətən uğruna getdi öldü. Da ki, vətən uğruna ölməkdən getmir söhbət. Söhbət Azərbaycanlı olmaqdan gedir. Sən axı bu günlərim deyirsən ki, əyərlərim, mən millətəm. Millət nədir? Dil. Axı millətin özün tərifi var da millət olmağa. Dil. Tarixi bağlılıq. Bəli. Düzdür. Və ümumi tarixi proseslər. Yəni mədəniyyət, ümumi mədəniyyət. O yoxdursa, sən o millətin nümayəndəsi deyilsən. Azərbaycanda deyirlər, filankəs mədəni oğlandır, yaxşı oğlandır, rus dilli oğlandır. Var belə söz ya, yoxdur? Var. Aysın. Gənə açıq danışaqlar. Biz hesab edirik ki... Mədəni olmaq, rus dilli olmaq deməkdir. Rus dilli olmaqdır. Yəni, biz özümüzü aşağılayırıq, özümüzü aşağı hiss edirik. Bu kompleksdir. Bu, natamamlıq kompleksinin bariz nümunəsidir. Və bu da aşağılanıb... Sovet hakimiyyəti tərəfindən. Hə, amma biz eləmişik də ki, Tiflisdə bacarmıyırlar onu. Görürsünüz, bax, bayaq deyiriz bütün respublikalarda, Ermənistanda bacarmıyırlar onu. Nömrə 8 Yaranı saran, başına dönən yoxdur mu can, can? Çox istedadlı adamdır, yəni insan deyil, gəncliyi, mən ondan tədbirlərdə filanlar da, toylarda da bir yerdə bax görürəm. O gələndə sevdirəm ki, olmasa gitar alan səsi gəldi, harmoniya gəldi belə. Amma başıma dönən Seçuncan. Biz sözlər, bax, yəni də həmən şey sözlərdir də ortalıqda. Yəni, mən dinlədiyim mahnılar deyil də. Mən o, yalandan deyim ki, sənə, oturun maşında bunu dinləyim. Arası. Orası aydındır. Yəni, ümumiyyətlə, nə ötürdü sizə bu track, bu mahnı? Mən Ergeçka ötürdü, Seçun. Mənə də ola bilər, masa arxasında oturandan sonra bir dəfə eşitsən, durub belə nəsə bir rəqs edirsən, başıma dönən can, can, yaravı saxlayan can, can, gördün, yoxdur, elə bir şey kimsə kimsə acıq verir. Yəni, mahnı mənə heç nə vermir, boşa düşürsünüz, bax, vermir. Mən yalan danışa bilmərəm.
Avtobus və metrodakı sıxlığın toylardakı sıxlıqdan daha təhlükəli olmasını necə izah edək? Onu əslində mən demişəm neçə dəfə ki, yəni bu çox qəribə bir qərar idi. Çünki metro, ümumiyyətlə o vaxt metro bağlarlar ki, insanlar avtobusla gələcəklər. Metronun bir vaqonun uzunluğu 18 metrədir, amma avtobus 9 metrədir. Yəni sən bunları bir yerə yığdınız ki, dəvə artırdığında bu görürsün. Doğru. Təhlükəsində. Və məclislərdə də ümumiyyətlə insanlar belə sıx olmur. Məclisdə insanlar daha kübar, daha təmiz, səliqəli gəlirlər. Yəni riskdən danışırıqsa, avtobus ictimai nəqliyyat daha risklidir. Daha riskli. Olduqca. Bu çox bəsit bir şeydir də hələ. Tabii, bəsit hesabdır. Bəs onda bu niyə öz məntiqi nəticəsini göstərmir qərarlarda? Onun gələ təbibin bura nümayəndəsinin dəvətli buna sual verəsiniz. Sizin heç bir təxmininiz yoxdur. Mən tənqid edə bilərəm ki, bu qərar, məsəl üçün, mənim düşüncəmə görə, o metronu bağlayacağım, atı avtobusa, və yaxud da restoran 6-ya kimi işləyəcək, sonra da 10-a kimi işləyəcək. Yaxud, mənim düşüncəmə görə, bu virus 6-da da təhlükəlidir, 8-də də təhlükəlidir. Amma qərarın nəticəsi mənim üçün elə qəribədir. Marta kimi toylar olmasa nə olacaq? Artıq toyların olmamağı faciədir. Yəni siz böyük zümrə üçün, yəni rəqqaslar üçün, fotoqraflar üçün, musiqiçilər üçün, bəli. Yəni, aşbazlar üçün böyük bir zümrədir. Servis, xidmət sahəsi və s. Olmasa, amma toylar daha əvvəlki kimi olmayacaq. Onu bilsinlər indi, daha hazırlaşsınlar. Bu ümumi gələn bir bəladır da. Yəni bu təkcə Azərbaycana gəlməyib. Nömrə 7. Üçün anama Cadillac hədiyyə eləmək istəyirəm sonda mən Elvis kimi olmağım Boz binadadır bu yoluma davam Almışım təzə sək boy bəzəsin gezici sür Yaxşıdır, bir mənalı yaxşıdır Drive çox, də yaxşıdır Çox qəribədir, bu da sözləri anlaşılan ifadə etmir, amma sizə xoşunuza gəlir Sözlərin altında məna var, yəni altında məna var kontekstdə Podtekst də var Aha Ona görə də mən rap elə belə bax təsəvvür edirəm. Əslində rapin içində demirəm ki, Shakespeare romantikası olmalı. Mesaj olmalı. Bu belə yani, çox qısa videolara bənzəyir olmalıdır. Yəni YouTube-da filan da qısa videoları var. İnsanın düşündürsün, amma daha belə gənclik düşüncəsinə daha çox, energetik düşüncəyə daha çox uyğun olsun. Yani, musiqin özü yaxşı idi. Bəyəndiniz. Ehtirasız və məntiqlə gömrük rüsumunun 300 dollara enməsinə gəlin bir səbəb tapaq. Yəni, hansı formada bu xalqa faydalıdır? Onca ziyandır. Onca ziyandır. Heç bir faydası yoxdur. Şükürəm ki, bu qərarı qəbul edəndə, axı, necə düşünürlər? Bak, bir adam, bir Azərbaycan vətəndaşı 1000 dollara rüsumsuz mal gətirə bilər. Sən bunu 1300 eləsə, bu sevinəcək. 300-ə endirilməsinin vətəndaşa heç bir faydası yoxdur. Necə faydası ola bilər ki? Sən axı 1000 dollar gətirdin, 300 dollar gətirsin. Gəlin çalışaq, fikirləşək ki, faydası var və biz bunu bilmirik. Hə, amma ağlımıza nəsə gəlir. Biz gələ səhər kimi belə bir-birimizə belə mat-mat baxaqmış olacağıq sən belə. Səssiz səhər heç nə gəlməyəcək ağlımıza. Söz bu sabahlar sən. Yəni vətəndaşa heç bir faydası yoxdur bunun. Və də yoxdur da ziyanı var ancaq. Yaxşı 300 dolları bir var 1000 dollarlıq gətirəsən mal, bir də var 300 dollarlıq sifariş eləyəsən də. Yaxşı mən notebook almaq istəyirəm, düzdür? Baxıram görüm orada 700 dollara notebook var. Ay elə ucuzdur da. İndi axı 300 dollara alınmır axı ala bilmirik. Mən ona notebook. Biz də bəlkə Bakıdakı hansısa bir dükana gedib alasın sən notebook. Amma biz Bakıda notebook istehsal eləsək mən onların da razı idim. Axı bizim yoxdur istehsalımız. Amma o notebook gətirən məsəl üçün mağazalar var. Amma notebook gətirən mağazaların 700 dollara vermir, verir 1000 dollara. Amma sən onu qorumaq üçün bu insanımızı, bu kasıb insanımızı axı məhfilirsən. Başa düşürsən, qoy gətirsin də. Onsuz da notebook mağazada notebook var ha. Yəni sahibkarların marağına. 1000 dollardan baha olan gətirə bilmirsən axı notebook. Yaxşı notebook o dükandadır, ged al. Bu kasıb sundu da. Şəxsi əqidəsinə görə hörmət etmədiyiniz insanın məclisdə bəhbəhlə vəsf etmişsinizmi? Məsələn, bəlağətli bir çıxışla səhnəyə söz üçün çağırmışsınız. Qızın atası da tutalım. Yox, onu mən üçün bacarmıram onu. Mən üçün atama sözü deyəməmişim, rəhmət deyəməmişim. Çünki o bəlağətli söz var ha, tərifləmək. Mən onu bacarmıram. Mən tərifləyə bilərəm, tutaq ki... Şəxsi kontekstdə. Yox, tarixdə. Yox, şəxsiyyəti heç vaxt tərifləmirəm. Heç vaxt. O mümkünsüz bir şeydir. Məmuru qınamaqla məmurun tədbirini aparmaq arasında təzad var? Yox, mən o sifarişdir, mənim işim odur, toy aparmağa gəlmişəm. Başınıza gəlib heç? Yox, hə, olan tolamsın, mən aparmışam, belə. Gəlmişəm, mən bəy gəlin var mənim üçün. Aha. O toyun konsepti var mənim üçün. Mən apardığım toyda tost olmayacaq, heç kim danışmayacaq. Toylarda diktatorsuz, bilirəm. Hə, ancaq mən danışacaq. Sonra musiqi saxlanmayacaq ortalıqda, onu bacara bilirəm. Bəli, bəli. Yolunu tapmışam, düz deyil. Ondan sonra
mən toyu şən eləyəcəm. Qınadığınız məmuru məclisidir. Qınadığım məmur mənə toyda yaxın gələ bilməz. Mən ona yaxşı toy eləyib verirəm. Əvəzində pulumu alıram. O da mənə deyir ki, Kamran, buranın şahı sənsin. Bəs mənəvi sıxıntılar olmur? Yox, nə üçün ki, mən işimi görürüm, bu kişinin toyu yaxşı keçirdi, nə mənəvi sıxıntılar? Fərq etmir də, yəni kimin məclisidir? Yox, mənim üçün heç bir fərq yoxdur. Mənim üçün müştəridir, özür onların o toyda bu, mənim üçün qızından oğlanın atasıdır. Nömrə 6. Bu da bir ruh halıdır da. Məsəl üçün, mən hansısa hala düşsəm, masa arxasında oturub içəsəm, ümumiyyətlə də hala düşsəm, bunu dinləyib həzz ala bilərsən. O Zümrənin adamı deyiləm mən, amma Zümrənin də özünün romantikası var, özünün düşüncəsi var, baxışı var. Gördüm ki, çox deyirsiniz. Yəni, qorxu sözü çox işlənilir mənim ünvanıma. Qorxu sözü çox işlənilir. Ona görə durdum, gəldim, özümü camada göstərdim ki, yəni, mən buradayım. Burada heç bir qorxmaq momenti yoxdur, burada heç bir çəkinmə momenti yoxdur. Sadəcə olaraq oxumaq fikrində deyiləm. Hüseyin Dəri ilə Elşad Xoseyn arasındakı əhvalatı özüm eləmişdim onu. Orada ki, qalmaqal yoxdur, bir-bir söymürlər. Yəni, necə oradan Elşad Xoseyn çıxdı? O çox usta adamdır. O dedi ki, mən Bakıda deyiləm. Mənə bunu dedi. Dedim, mən laf yaxşı, bunu tək oxuyacaq. Sadəcə sıfır yazacaq. Musiqili meydanda. Gəlmədi Xose. Gəldi, canlı efirə gəldi. Onun üçün partladı o veriliş. O verilişi Xose partladı. Yəni, mən də veriliş arasında deyim ki, bilirəm, indi hardasa oturmuzan, canlı efir gedir, dur gəl efirə. Bu adam sənə çağırır. Demək, Xose çəkinirdi də hardasa bu qalma qaldı. Xose çox popülar idi. Xosə fikirləşirdi ki, mən ondan sonra gördü ki, evdən vəziyyət değişilir. Və də özü fikirləşmiş ki, mən... Hansı daha çox prodüser beyni idi? Adam canlı ifrə gəldi, çıxdıq, gördü ki, Space-in küçəsində 5000 adam yığışır. Allah Allah. Canlı ifrədə dilləbsə dava olacaqmış. Mövzulu qoxdum, dava olacaq. O hala üçün düzdür, rapdir də. Rapdir, geç qadaq. Çox gözəl yüksəliş var idi. Qarşı durma yaradaraq rapin özünü kulta çevirdiniz. Mənim oğlum nə Hüseyin Dəryanın nə də onunla... Fanat olmadı. Xosey fanat olmadı amma Azərbaycanda onların... Çünki Hüseyin Dəryan həmən o musiqili meydana cəmin bir həftə sonra, bircə həftə sonra Əli Önləri stadionunda konsert elədi. Və mənə dedi ki, Kamran gəl, sən açılış elədə, bəs sən mənə doğmasan, belə bir söz dedi. Dedim, aşı neyim sən, neyim mənə, bir dənə söz deyəcəli oxuyacaqsan da. Konsert dedə, dedi, yox, xayiş eləyirəm. Mən də toydaydım axşam. Dedim, yaxşı, sözünü yerə salmam. Maşınla gəldim, gördüm, polis yolu bağlayıb. Əl oynar stadionu, az neftəki. Dedim, burada nə baş verir? Deyir, Kamran Məhəbəl, sənin Hüseyin Dəryan konsert deyim, yolu niyə bağlamışsın? Deyir, əşid, dağılır içəri. Zəhmətimin bəhrəsidir. Dağılır içəri. Maşını bıraxdılar mənə, polis gətirdi, saxladım maşını. Mən içəri girəndə, Əl oynar stadionda, ancaq belə şeyi filmlərdə görmüşəm də, Beatles üçün. Görün, Azərbaycan hara gəlib çıxmışdı. Görürsünüz, deyirsiniz o dövrünə, siz deyirsiniz, bum var idi, buma bax. Yerdə uzanandan tutmuş qız, oğlan, bir söz necə, içəri girəndə bir bomba partladı. Mənim üçün. Dedim, bu ola bilməzdi Hüseyin Dəriyə görə. Siz Azərbaycanda belə bir şey görməmişsiniz, nə Karvan konsertlərində, nə Aygün Kazmovun konsertlərində. Böyük uğur vardı, Aygünün də konsertlərində böyük uğur vardı. Amma belə bir şey olmamış. Belə bir şey görməmişdim. Ən pik idi də Dəryanın konsertlərində. Pik. Mən bir dənə deyəndə ki, Hüseyin Dəriyə belə dedim, oradan dağılırdı. Sən necə, vizq var, vizq deyirlər ruslara, belə qızlar, oğlanlar qışqırırdılar. Bu, Azərbaycanın yüksəlişi daxil. Mən xatırlıram ki, sonra Sumqayıt konsertində siz gələ bilmədiniz, yenə də toyunuz var idi. Bu konserti mən apardım. Mən eyni ajiyataşı da orada gördüm. Özün də, özün gördün də, Murat da. Yəni ki, biz onu bacarmışdıq. Show business deyirsən, televiziya deyirsən, qardaş, biz onu bacarmışıq da, eləmişik də, bizim uğurumuz var da. İmkan verim televiziyada təzədən bir məkan yaradaq da, televiziya cəmatımız gəni sevsin. Nömrə 5 Təəssüratlarınız... Tərifləsəm daha yaxşı olar. Onun üçün deyim ki, bunu sizə keçsək daha yaxşı olar. Yox, tərifləməyin də. Tənqid edin də. Deyin ki, pisdir, çox bərbaddır. Anlamadım, iş nə götürmədim. Ya, bərbaddır, çox pisdir, amma sıradandır da. Yəni ki, həmən o sırada olan bir ritmikasına görə, səslənməsinə görə, həmən janrda olan bir... Mən baxdım, evdə baxdım olara. Hamısına baxdım, evdə də həmən təəssürat oldu məndə. Mən həmən o təəssüratda sizə danışıram əslində. Mədəniyyət Naziri kimi görə biləcəyiniz insan var, təklif edə biləcəyiniz insan var. Ağlınıza kimlərsə gəlir? Bu çətin sualdır. Mən bir dənə ancaq Cahangir Novruzovu görürəm. Bu mənim heç nəmə deməməliydim. Cahangir Novruzov? Bəli. Niyə onu? Çünki o adam fenomenal istedada malikdir. Fenomenal. Biz onu itirdik. Bizim hissəmizdən getdi. Biz bəzən heç anlamırıq, nə eləyirik.
Yani o heç də Nəsibə xanımdan aşağı ol istedadı olan adam deyil. Amma istedada görə deyil axı. Yox, vətənini sevən insandır bu bir. Və Türkiyədə də gedib aktor kimi yox, məhz təşkilatçı kimi, məhz yetişdirici insan, məhz yetişdirici kimi uğur qazanmış bir adam. Nə maraqlı təklif idi bu. Hə, o mən onu görürəm. Mən başqa adamı görmürəm. Mən olsaydı onu təyin edərdim. Bəs yaxşı, kim təyin olması nasıl olmur? Hansısa bir müraciətiniz ola bilərmi Mədəniyyət Nazirimizə? Ki, bax, bunu edin. Hə, bax, bunun qarşısını birinci müraciət mənim olacaq konservatoriyanın yenidən konservatoriya. Axı konservatoriya, bizim konservatoriya yetimxana deməkdir. Bax, mən sənə bir şey danışım. Biz elə səhvlər eləmişik ki, bizi tarix bağışlamayacaq. Orta əsrlərdə İtaliyada opera yaranır. Düzdür? Bəli. Operada böyük partiyalar, Rossininin, Verdinin partiyaları var ki, xanımlar üçün yazılır. Onu oxuyan qadınlar yoxdur. Ona görə onlar konservatoriya adlı bir təhsil ocağı açırlar. Yetim oğlan uşaqlarını axtalayırlar uşaqlıqdan ki, səs... Kastrat deyirlər. Kastrat deyirlər, zil qalsın. O konservatoriyada onlara təhsil keçirlər. Başa düşürsünüz. Demək, konservatoriya adı... Konservləşdirməkdən də adı. Kastratlarla əlaqədarmış. Yox, konservləşdirirlər. Aha. Onunla əlaqədar. Sonra artıq insanlara da axtalamırlar. O konservatoriya elə bir təhsil ocağına çevrilir ki, Milanda. Başlanır, Parijdə biri yaranır, başa düşürsünüz. Məsələn, Venada yaranır və gəlir, çıxır Bakıya. Bakıda konservatoriya yarananda nə İstanbulda, nə Seulda, nə Pekində heç yanda o yox idi. O gələ bilməz axı konservatoriya. Bakı Avropa şəhəri idi. Burada Nobel filan var idi deyənə. Aha. O gəlir, çıxır Bakıya. Və o bizim fəxrimizdir ki, bizdə konservatoriya var. İstanbulda da yox idi o vaxt. Və bugün nazirliyimizdə... Siz götürüb onu aldınca üstündən götürürsünüz. Akademiyyədir. Necə musiqi akademiyyəsi? Bu nə deməkdir? O tarixi addır. Nə dəyişir ki? Çox şey dəyişilir. Orada bizim... Mahiyyəti dəyişir mi? Dəyişilir. Üzeyir Hacıbəylinin ən böyük uğuru o idi ki, ora o konservatoriya formatına bizim alətləri gətirmişdi. Tar, kamança, milli çalğı orkestri yaranmışdı konservatoriyada. Fiyalançel ilə, skripka ilə yanaşı tar konsert çalırdı, imtihan verirdi. Dünya mədəniyyətində biz, o qlobal dünya mədəniyyəti var, Avropa mədəniyyəti var. Bəli. Ona inteqrasiya eləmişdik. Bu Üzeyirdi. O özü də elədi, özü. Baxın onun üzünə. Biz neyin edik? Biz götürdük təzdən tarla, kamançanı oradan çıxartdı. Elədik milli konservatoriya. Baxın, milli sözü ilə konservatoriya sözü özü disonansdır, özü kognitiv disonansdır. Evet. Mütləq bizim milli alətlərimiz, dünyavi alətlərin orkestrin yanında olmalıdır. Mütləq. Bu biraz mədəniyyətin də miksidir ya, sözün miksidir, yaxşı mənasında. Miksidir, yüksəlişidir. Tarçulda konsert, Hacı Xan Məmmədovdan sonra... Müziklərimiz daha progresiv olacaq. Hacı Xan Məmmədovdan sonra şey yazılmır da. Tar konsertləri falan yazılmır. Çünki sən Avropa mədəniyyətinə aralandın. Üstəlik də bizim milli musiqiçilərimiz hamısı toya gedirlər, toyda qazanırlar. Bəli. Siz bilirsiniz, müəllimlə tələbə koridorda necə danışırlar konservatoriyada? Milli konservatoriyada. Kobud. Yox, niyə kobud danışırlar ki? Qastamansı, axşam sənə boğurlar, sənə şey eləyəcəm. Toydadırlar axı bir yerdə. Bunlar musiqantların özünün bir sənə jargonları var. Özü o yaşlıdır bundan. Bundan pis çalır. Amma musiqi akademiyasında belə şey ola bilməzdi. Ola bilməzdi. Siz deyə müraciət edirlər sizə. Ancaq siz. Bunları demək ayırmaqla çünki biz milli çalğı alətlərini... Siz necə Ramiz Quleybomanız deyəcəkdiniz? Bu mümkün deyil. Mümkün orada, değil. Orada elə bir şey yaramış Süleyman Ələsgərov idi. Milli kafedranın müdürü Süleyman Ələsgərov idi. Başa düşürsünüz, Üzeyir axı elə belə... Üzeyir ne üçün? Üzeyir bizi qərbə... Hədəfi buydu yəni, biz onun hədəfini yox elədik. Üzeyir konservatoriya yaratmaq üçün, Üzeyir konservatoriya bitirməyib. Bitirə də bilməzdi. Çünki Üzeyir Hacıbəylinin Azərbaycanda məktəb yox idi axı. Bəli, bəli. Peterburq konservatoriyasında 2 il orqan sinifində sonra çıxıb. Oxuya da bilməzdi. Çünki Peterburq imperiya konservatoriyası idi. Dünyanın ən güclü konservatoriyalarından biri idi o. Bəli. Hələ birincisi deyildisə. O vaxt Amerika falan yox idi. Hələ güclü deyildi. Paris və Peterburq konservatoriyası. Aydın. Sən gələ eləmək də bitirəydin ki, geri bu konservatoriyada oxuya biləyim. Amma Üzeyir Hacıbəyli qərbi düşüncəsi ilə onu Azərbaycana gətirmək istəyirdi. Ona görə də Modest Glieri Riga'dan gətirdilər Bakıya. Glier Bakıda yaşayıb. Ki konservatoriya rəhbərliyi eləsin. Çünki o partituranı yaxşı bilirdi. Üzeyir onun kimi bilənməz axı partituranı. Gəlin açıq danışaq. Və biz bugün iki mədəniyyəti bir-birindən ayırmaqla əslində milli musiqimizə zərər vermiş olduq. Biz bütün Üzeyir Hacıbəylinin nailiyyətini, əvvəl milli musiqimizə, milli mədəniyyətimizə... Yox, amma zərərin özün nədən ibarət olduğunu tamam. Zərərin ibarət ki, sən onlarla yanaşı deyilsən. Sən inteqrasiyadan araladılar səni. Gene atdılar səni orta əsrlərə. Başa düşünsən, sən yalnızca muğamat, yəni də o... Yəni sənə farklı olaraq öz şirəndə qaynamağa başladın. Klassik simfonik orkestri Venalılar, Viyanalılar icad edirlər.
başa düşürsən. Sən milli orkestr yaradanda onu təqlid edirsən. Elə. Əladır bu. Aha. Sən milli orkestrında əllərin fano olmasa o orkestr olmayacaq. Bəzi alətləri də ora inteqrasiya eləyir. Bəli. Sən o mədəniyyəti görürsən, not mədəniyyətini görürsən. Axı o sənin mədəniyyətin deyil, o skripiçni açar. O bas başa düşürsən, o oranın mədəniyyətidir. Qarmoniya görürsən. Sən onlarla bir yerdə olmalısan ki, millət olaraq öz alətindən, öz mədəniyyətindən birlikdə Avropa mədəniyyətinin bir hissəsinə çevriləsən. Amma sən güclə onu təzədən qopardırsan, deyirsən, yox, mən Avropa mədəniyyətini ayrıca təbliğ eləyəcəm, ayrıca yaşadacağım. Deyəcək, o sən sındırdın hər şeyi. Nömrə 4 Məcburən deyilir, belə ey yav, məcbula xeyrin. Bu yaxın rap partisinin sözümü dedim de, bu biz neye benziyor? Bax, bu yaxınlarda bilirsiniz de Toğuz Savaşı'nın son 100 bin adam küçüğe çıxdı. Azərbaycan televiziyalarının yanına insanlar geçirdi. Heç kim kamera orada çövürmürdü, fikir verirdi. Bu televiziyanın işi ne de onu göstermeydi. Bəli. Jurnalistikanın peşekarlığın yani olmamasıdır ki sen kamera o tarafı çövürmürsün. Ama rapperler daha etrafda o kadar bu kadar siz ne kadar mövzu var. Bax, etraf hamısı mövzudur. Her mövzudan partlayış eləmiyorlar Azərbaycanda. Her trackte de onu etmek biraz şey olmaz yok, ki. Yok, her trackte yok ama mövzu çok daha. Aha. Biz de her trackte istediğin trackte neden sizden danışma olar? Peki ben tesadüfen mi son mahnılarını gösterdim ve tesadüfen... Olabilir, olabilir. Ben yani diyorum ki sadece biz yani bu onluğa çok vakit. Yani keçer mi ki üstünden de? Keçer, ama keçer. Ama o kabarın bazı diğer replerini ben dinlemişim. Ve orada da müsbet fikrim olur. 5 esas kitap ve 5 esas film. Hamı Dostoyevskini məsəl üçün tutar ki, oxumalıydı deyənə. Mühit oxuyurdu. Dreiser'ı bilməliydi deyənə, o Kerribaz. Və s. və s. bunu oxuyurdu, mən onların hamısını oxuyurdum. Amma o həyatda mənə demək olar ki, kitablar içində verməkdir. Amma məsəl üçün Gumilov. Pasionarlıq konsepsiyası vardı, Lev Nikolayevç Gumilovun. Bütün tomlarını oxumuşam onu. Bu siyasi... O tarix elmi kitablardır, tarix elmi kitablardır. Çox önəmli, yəni ki, bu tarixçilərin Einstein elə hesab edir. Çox önəmli bir adam. Axmatova, Anna Axmatovanın oğludur yeri gəlmişkən və Nikolay Gumilovun oğludur. Yəni, üç dahinin, bəzən deyirlər ki... üç dahildən ibarət ailə, iki dahinin yetirməsi. Ama Lev Gumilov üç dahili var içində. Çünki bütün dünyaya o pasionala konsepsiyasını, sən onu oxusan bilərsən ki, dünyada nə baş verildi? Niyə hansısa dövlətlərin uğuru var, hansısa yoxdur? Aha. Hansı etnos bugün qalxınmadadır, hansı sönmədədir, akamatik faza nədir, siz obskurasiya fazası nədir, biz niyə bugün bu vaxt belə haldayıq? Çox qəribədir ki, bir dənə balaca bir povis oxumuşam, ömür boyu mən yadından çıxmır, Sniqa Kilimancaro, Kimanguyen, balaca, çox balaca bir şeydir, əsərdir. Amma o qədər emosional təsiri güclüdür ki, onu da oxuduqca sən həyatın niyə yaşadığını... Bu məşhur bir film də var idi, Gregory Peck oynuyordu, o deyil, o... Filmi baxmamışam sadəcə, o yəni, orada öz həyatını bütün gözünün önündə keçir və danışır. Bir Ionescu'nun bir əsəri var, Nasarok. Kimin adı? Ejen Ionescu. Rumındır. Rumındır, bəli. Kərkədan. Hə, Kərkədan, Nasarok. O çox maraqlı bir. Onu da oxuyandan sonra başa düşürsən ki, Bakıda nə baş verir. Yəni, o elə bir ki, Rumunların Kafkasıdır. Mənə Rəşət Nuri Güntekin çox təsir eləyir. Baxma ki, bədəy ədəbiyyatı sevmirəm. Nəyə var gəli? O Türkiyə romantizmini, düşünürsünüz, o İstanbul havasını, İstanbulda olan Türk sevgisini filan, o mənə aşılayıb ona. Təbii ki... Gumilovdan sonra Rəşət Nuri Güntekin çox qəribədir, təzad yaratdı. Amma belədir, insanın halı... Dəyişilir axı, cürbəcür olur. Nəsə siz o şahlıq illərindən bəlkə yadda gəlir. Ola bilər, mən onu ilk yoxmuş. Bəlkə Kamran var orada, ona bilər. O da ola bilər. Bəlkə ona görədir. Adın nə senin tatlı şey? Kamran. Bir də təbii ki, mənim üçün Sabir Hüseyin Cavid, o mənim həyat, yəni ideologiyamın həyatda yaşadığımın mənasıdır əsasında. Əslində Hüseyin Cavid, mən Turancı bir adamım. Siz Sabirlə Hüseyin Cavidi eyni pilləyə qoyursunuz? Mən eyni pilləyə qoyuram. Nə üçün? Çünki Sabir əslində, o Sabir çapında dünyada şair yoxdur. Ümumiyyətlə, o janrda şair yoxdur. Düzdür, Nəsirdə var, Mahbasan var, Saltıkov, Şedriyon filan var da, yəni xalqın qüsurlarını belə qəşəng tənqidirləyən... Satirayla. Amma şair yoxdur. Əslində, Mirzə Ələkbər Sabir bizim Nostradamusdur bizim üçün. Yəni o gələcəyi əla bizə, onu oxuyandan sonra bilirsən ki, biz kimik və biz kim olmalıyıq. Aha. Ona görə də Hüseyin Cavid səviyyəsində. Hüseyin Cavid isə Turançı düşüncəsi ilə bizə baxın, bir gün görürsünüz də dünyada dünyadakı prosesləri görürsünüz ki, Hüseyin Cavid özü də Nostradamusdur. Çünki dünya bizim etnos olaraq xilasımızı turançılıqla görür və bu gün də görür ki, xilas ancaq Turan ideyasındadır. Yəni Turan ideyası bizi ən çətinlik
çətinliklərdən, müharibələrdən sonra ekonomik düşmədən ancaq xilas edə bilər. Heç vaxt Çin olmayacaq arzu deyil Turan. Yox, elə deyil. Bilirsiniz necədir? Bu artıq Çin olur. Artıq Türk dövlətləri var. Yəni biz 50 il bundan əvvəl desəydiniz ki, Türk dövlətləri olacaq, bir yerə yığılacaqlar, özlərinə Türk dövlətləri adı verəcəklər, biz gülərdiniz. Çünki düz Sovet hökuməti dağılacaq, heç kim inanmazdı. Bu bir. İkincisi, Türk dövlətləri artıq türklüyünü anlayıblar. Bu isə 10 il bundan əvvəl mümkün deyil. Üçüncü, son Türk dövlətlərinin yığılacağında Nur Sultan Nazarbayev, yəni ki, qatı kommunist ömür boyu kommunist da bu adam biz neçə illər. Bəli. Dedi ki, biz niyə özümüzə türk dili deyirik ki? Biz elə türk deməliyik özümüzə. Biz türküz. Dilimiz də türk dilidir. Və bu gün siz Özbəkistan artıq dilini türk dili adlandırıb. Onlar türklüyünü artıq anlayıblar. Biz bu 90'larda etmişik amma. Yox, biz 90'larda etmişik başqa. Amma artıq Turan yaranması üçün digər xalqlar bunu eləməlidir. Baxın, bu günlərim Tovuz savaşından sonra nə baş verdi? Tovuz savaşından sonra birlik. İraq türkmenləri ortalığa çıxdı, siz onları tanımırdınız. Oradan bəli. İşarəni göndərdilər ki, biz savaşa hazırıq, gəlirik və gələcəklər. Kərkük. Liviyadakı türklər ortalığa çıxdı gözlənilmədən. Sonra Suriyadakı türkmenlər ortalığa çıxdı. Təbrizdə 90 minlik traktor komandasının azarkeşlərini görürsünüz. Nə deyirlər onlar? Bakı, Təbriz, Ankara. Bu Turandır. Və Turan da yaranandan sonra bizim düşmənimiz, qoy bilsinlər burada Turanı sevməyənlər, anlamayanlar, ona xülya deyənlər. Başa düşsünlər ki, Turan bir Avropa düşüncəsidir. Bu gün gördüyünüz Avropa Birliyi var. Turan odur. Konfederativ bir düşüncə. Turançılığın cəmsi 80 ildir bunun ömrü. 90 ildir. Qədimdə turançılıq olmayıb ki. Turançılıq olmayıb ama bir etnos olub da. Heç bir etnos olmayıb. Heç bu. Coğrafiyaya səpələnmiş türklər. Mən Turan İran dilli bir toponimdir. Toponim olaraq. İran Turan. İdeya olaraq Türk dövlətlərinin sərhədsiz olması, iqtisadi birlikləri, başa düşürsünüz. Bu günləri təsəvvür gətirin ki, Qırğızstandan İstanbula qədər sərhəd olmasa mallı qiymətlər nə qədər düşəcək aşağı. Yəni Avropa Birliyi olur da. Bəli. Düzdür? O neft, qaz hamısı gəlib borular buradan keçsə, Ermənistan özü xırdalaşacaq. Ancaq bizə yalvara bilər ondan sonra. Turanın içində qarışqa kimi qalacaq o. Yəni Qazaxstanın nefti, Türkmənistanın nefti, Tatarstanın hamısı gəlib bu borular Moskvadan yox. Yəni ki, Ukrayna üzərindən yox. Bizim buradan Türkiyənin üzərinə keçsə, Avropanın bizə münasibəti necə olacaq? Bizdən, demirəm, asıllığı olacaq, amma tamamilə dünya dəyişiləcək. Bir respekt olacaq da bu əraziyə. Bəli, Turan olacaq. Yəni, burada həm ucuzluq olacaq, burada həm iqtisadi yüksəliş olacaq. O böyük birliyin ilk toxumları artıq qoyulub deyirsiniz. Siz Turan yaranından sonra burada bir fabrika açsanız, o fabrika 10 milyonluq Azərbaycan üçün yox, 250 milyonluq. Demək olar ki, Rusiyadan 2 dəfə böyük olan dövlət üçün yaranacaq o fabrika. Başa düşürsünüz nə böyük maşınlar olacaq? Həm də böyük bir gücdür. Əlbəttə böyük bir güc. Böyük güc, böyük düşmənlər deməkdir. İqtisadi gücdür, siyasi gücdür. Hər tərəfli Turan bugün bizim xilasımızdır və ona da gedir, asta-asta gedir. Yəni böyük güc, böyük düşmənlər deməkdir. Sizcə böyük düşmənlər imkan yaradacaq mı bu Turan dili yaransın? Böyük düşmənlər ancaq böyük gücün önündə, böyük gücün önündə sənə baş üstə deyə bilərlər. Nömrə 3. Belə bilsək. Normal. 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 Filmdən danışarsa belə danışaq. Yəni mən hansı filmi sevirəm o başqa. Bəy öz qızının alverinə, yəni qızını satır da adam. Bəli. O dövrdə olan bütün hörmətli adamları çağırır. Qoca kəstər sənəm beş, yaş olan qız nə gələş. Baxın, Azərbaycan cəmiyyəti. Hamısı var, hamı var. Qoçudan belə hamısı var. Doğru mu? Bəli. Yəni, gəlin başlayaq bəydən. Bu adam qızını qumarda uduzub. Qızını satır. Bu bəydir ya, bunu bəy hesab edib qonaq gəlirlər buna. Düzdür? Qızını satır. Üstəlik də gəlir evdə qızını bir aşinası ilə görür də, evdə tutur. Onun üstündə çığırır, bağırır, biraz o deyəndə ki, səni də öldürəcəm, özümü də öldürəcəm, verir, şey, erə atır, deyir, maşını necə erə atır. Zədniyyə. Atır, sonra söhbət edir, onunla bir yerdə plan qururlar qızın qaçırmasına, amma deyir ki, babalı sərvərin boyunda. Yəni, məktubat güc gəlsə, deyəcək, mənlik döyürək, qardaş, deyir, o elədi də, bu belə bəy ola. Yəni, aciz atalar. Yox, aciz, yox, alçaq atalar. Bu alçağın biridir, qızını satan, qumarda uduzan sonra, və, yəni ki, o plan quran, babalı sərvərin boyunda. Görün, bu bizim meduz yox şey, buradan basın. Mən o filmə bir 10 dəfə baxmışam, heç vaxt. Çünki Üzeyir dahi. Dünyanın ən böyük dahilərindən biri. O cümlə dilimə gəlməz deyə alçaq atılar. Alçaqdır o. Alçaq axırda baxış var. O, çox yaxşı oynayıb aktor o. Qərəbəli. Qərəbəli. Çox əyalı oynayıb. Belə gedəndə belə faytona belə qəribə baxış nəsifətlə belə əldə yeyildi. Sonra baxın, jurnalist. Satqın. Satqının biri 5 manat ver. Görür, tanıyırsınız o jurnalistləri indi. Görürsünüz də burada. Görürsünüz.
5 verdi yazım, en ne istiyorsan senin için yazım. Yazıp kişinin daha şey, cibini soyurlar. Hamısı düşüb üstüne de soyurlar. Görürler ki bu nesil vəziyyətdədir. O vəziyyətdən istifadə eləmərdilər. Alim. Gəl Fransızca danışır, gəl Rusça danışır. Bu əsli danan. Bizim, bu bizim millətin intellektual elitasıdır. Kişiyə meymun deyir, ağzına gələni danışır. Ümumiyyət öz dilində danışmaq öz narindir. Əlbəttə ki. Ümumiyyətlə o da insanlıqdan çıxmış bir insan. Sonra Osmanlı tərəfdarı vardı orada. Əgər mənə təhqir etmək fikriniz varsa, niyə bunu icra, kəndi xanənizdə icra ediyordunuz? Başqa yerdə, Allah heç kim başa düşmür, bunu da danışır. O, Osmanlıya da bir işarə edir ki, ki, türkçə danışırsan, gəl türkçə danışaq. Sən nə danışırsan, biz anlamırıq. Nə? Çünki Osmanlı dili 80-90% fars və ərəb sözlərindən. Biri Osmanlı tərəfdarı deyil, biri güya Fransız tərəfdarı. Axırda ən pozitiv qoça çıxacaq deyirsən bu gedişlə. Yox, qoçu arvat hamamına girir. Siz nə danışırsınız qorxusundan? Oradan çıxan sonra camağı arvatların, qadınların çadrasını çıxacaq. Vedriyə nəzatlə qoğurlar ona. Qorxusundan arvat hamamına girir. O zümrənin qoçusu o olmalıydı. O bəylərin, o jurnalistlərin qoçusu o olmalıydı. Allah Allah, nə qədər incə mesajlar var imiş. Bu Üzeyir Hacıbəylidir, bu dahidir. Bəs Beşidibad kimdir? Tacir. Tacir. İndi deyim sizə, özünüz biləcəksiniz kimdir. Tacir. Aha. Pedofil. Halallığı bilən. Bəli, pedofil. Çünki böyük yaş fərqi ilə özünü arvad almaq istəyir. Düzdür. Nə istəyir? Çaman qızı istəyir. Yaşlarında çaman qızı. Sonra o var. Ondan sonra bu əli açıqdır. Pul paylayır da düzdür. Arvad almaq üçün. Kimin əli açıqdır? Məşdibadın? Bir dənə hambalın bulun vermirdi. Onda özü ilə hamam aparır, toy aparır da yiyir. Sonra hambal da. Hambal özü də çox alçağın biridir. Ki sən bunlarla bəylə hamama getmirsən. Bunların toylarında oturursan, yiyirsən, içirsən. Özə deyəcək, belimi sındırıb da, sınmayı baxıb belin, yalan danışırsan da, bir abbası danışmış ki, belivə çıxdı, o da belivə çıxıb da. O da bunların tayidir. O hambalın da psixologiyası heç o qoçudan fərqlənmir. Bütün cəmiyyətdə olan psixoloji durumumuzu, bütün o obrazları hamısını açıb Üzeyir. Təhsil əsərində deyir ki, o bu əsərlərdə də hər yerdə. Üzeyir çox böyük. Onu bilmirəm necə burada doğulub. O çox maraqlı mənim üçün, çünki Allahın bizə, Tanrının bizə göndərdiyi bir qərb günəşidir, qərb. Yox, amma niyə bu torpaq həmişə qeyri-adi istedadlarla tanır? Qeyri-adi istedadlar getirib də Azərbaycan həmişə Nəsimidən tutmuşdur, lən Hüseyd Əzimi. Bu qərbin günəşidir, burada doğulmamalıydı. Başa düşürüz, o smoking, Brialin, Pensine, başa düşürüz, hep şey verir, Avropalıdır. Fitrətən. Hə, fitrədən Avropa aldı, Azərbaycana orkestri gətirdi. Bu mümkünsüz bir şeydir. Axı, bayaq dedim, biz fagot, axı, bax, bir gün bir Azərbaycanda öz evladını fagot çalmağa göndərər, tuba çalmağa. Amma bunu 100 il bundan əvvəl 100 il bundan əvvəl nail oldu. Bütün Rusiya ərazisindən Yahudi əsilli, Ukrayna əsilli, cürbəcür Azərbaycan əsilli olmayan müəllimləri Bakıya dəvət elədilər, məktəblər açdılar burada. Böyük dahidir, konservatoriya yarattı, konservatoriya burada yaranmamalıydı. Mümkünsüz bir şey, orkestr yaradırsansa orada bir violonçel skripka oturmalı da xa. O yox da xa, sən necə orkestr yarada bilərsən? O skripaç da gələn hələ məktəbi qutarsın. Məktəblər sonra konservatoriyaya gəlsin. Sən orkestr yaratmaq üçün partitura bilməlisin, sanat allegro formasını bilməlisin. Mümkün olan bir şey deyildi. Bax, fantastika o idi, Turan yox. Fantastika o idi, amma Üzeyir Hacıbəyli ona nail oldu Azərbaycanda. Böyük daxildi. Yazıqları felitonlar da, yazıqları operatorlar da ancaq bizə görkdür. Biz onu anlamırıq sadəcə. Nömrə 2. Amı tələb edir layiq olduğundan artığını. Mən qırıb qanmırıq kimsə rəkib oxa batırıb dartırıq ardının necə olacaqını bilmirəm bəlkə bu mağdurlar. Bunu iki dəfə qulaqsın. Mənim bu əslində xoşuma gəlir çünki bu manera maraqlıdır və yəni qulaqsın bir şey olmayacaq amma mən buna yaxşı fikir deyə bilərim, müsbət fikir deyə bilərim. Bəyəndiniz. Yaltaqlığın toxumları nə vaxt çəpildi? Nə vaxt onun təməli qoyuldu? İnsanlar... Yaltaqlığın toxumları Rus imperiyasının Azərbaycanı işğal eləyəndən sonra çəpildi. Rüşvətində. Qorxaqlığında. Qorxaqlığında. Çünki qorxaqlığın... Hansı təbii... formada o baş verdi? Çox sadə forma. Bax, rüşvətdən başlayalım. Aha, buyurun. Rüşvətdən baş. Çox sadə. Alında Azərbaycan işğal, İrəvan işğal olundu. O vaxt Azərbaycan 4-də. İrəvan, Gəncə, Bakı hamısı işğal olundu. Düzü biz müqavimət göstərmişik. Videoları da mən çəkib qoyarım. Xanlarımız və xalqımız da böyük müqavimət göstəriblər, qəhrəmanlıq göstəriblər. Amma alandan sonra başlar kəsilir. Başlar kəsilir. Və evdə qadınlar evlat böyüdürlər. Deyirlər ki, kişi çox danışmaz. Aha. Çalış, danışma. Uşaqlarını qorumaq məqsədi. Bəli, evlatlarını qorumaq, kişiləri qorumaq məqsədi ilə. Və bir zümrə başlayır yaranmağa, danışmayan zümrəsi. İndiki onları görürsən tərəfda da. Onlar danışmırlar. Və hər yerdə çəkinirlər. Söz deməkdən çəkinirlər, düşüncədən çəkinirlər, təhsildən çəkinirlər. Çalışırlar sağ qalsınlar, sağ. Oradan başlayır. Rüşvət oradan başlayır. Gəlir şəhəri bir Qaradavoy oturur. Girdavoy deyirlər.
Çinovnik oturur. Bu modeli bilmir. Gelir o yanda neyse kağız yazımı aldı. Burada da kanun falan yok da hanlık idi da bura. Feodal düşünceydi bura. Ve ona cebine biraz pul basıyor ki kaydettiğinde bir şeyle çıksan da bunu bir şeyle yine yaz. Yavaş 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 rüşvet başlıyor. İnsan her işini rüşvetle başlıyor üzerine. Bu hamsı Rus İmperiyası'nın fesatlarıdır. Kenan Bey, ama Sovet hakimiyyeti Azerbaycan'dan başka daha 14 ülkeni öz kanadı altına aldı. Düz. Digerlerinde de korkaklık, yaltaklık vay kimi vay keyfiyetler eyni vay şekilde eyni olmasa da yarandı. Ama yani şekilde ve ortası da daha çoktu. Onların Türk oldukları için yoksa İslam din itibariyle Türk oldukları için. Yalnız Türk oldukları. Turan korkusuydu bu. Bu Kızıl Ordu'dan gelen intikamıydı. O Çingiz Han'la, Toxtamış'dan, Teymur Leng'den bir sözü bu hamsa bakıp bize öyle geldi ki oldu ki işte öyle değil. Nömrə 1 Çingi biz Langi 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 Çingi biz Bunlara Langi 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 Çünkü biz bunlara Langi, Odi ve Drek. Yaxşıdır. Hitvarada hələ belə yola verilmamışdı. Belə başa düşürüm ki, yeni cığırlara, yeni dalgaya... Buna layiq idi, layiq deyildi. Nəyimiz varsa ona layiq idi. Layiq idi, hər bir xalq öz aqibətinə layiqdir. Ooo, mövzu çox globallaşdı. Ədalətli olmaq, haqlı olmaq, heç biri. Ədalətli olmaq. Brilliant Dadaşova. Faiq Ağayev, heç biri. Möbürlük Dadaşova. Musiqili meydan, sizin saat, heç biri. Ya indi heç biri. Niyə? İndi mən başqa bir işlər, başqa formatda. Qayıtsaq televiziyaya, qayıtsaq tamamilə başqa bir şey eləmək istəyərəm. Mən istəyərəm ki, böyük dekorasiyanın içində elə bir talk show eləyək ki. Talk show. Elə növbədə sual oydu. Showman Kamran, jurnalist Kamran, heç biri. Yox, showman, jurnalist bir yerdə. Yox, seçim elə yox. Elə variant yoxdur. Olmur axı, şovmen özü jurnalistdir. Siz hesab... Həmişə yoxdur. Yox, siz, hər jurnalist şov yaradır. Yox, yox. Bütün dünyadakı talk show özü də şovdur. Bütün dünyadakı məşhur jurnalistlər şovmendir, hamısı. Abbas Bağırov, qismət, heç biri. Yox, qismət, qismət. Abbas Bağırov yaxşı oxuyandı. Özü mənim getirməmdir. İkisi də mənim getirməmdir. Elə hesab edirəm mən. Çünki ikisini də mən gətirmişəm səhnəyə. Amma qismətin, qismət bax, Rus romansı əla. Tamam dəstgah Muğam Abbasda yoxdur. Abbas yaxın başa düşər mən nə deyirəm. Tamam dəstgah Muğam əla. Özü Hacı Babanın yolu da rəhmətli. Uzun türk havaları, türk uzun havaları əla yerindədir. Bulatnoy mahnılar, Eyüb yolu əla. Düzdür? İtalyan mahnıları əla. Yəni bütün janrlarda bu adam əladır. Yaxşı oxuyur. Daha hər tərəfdə 6 dil bilir adam. Qismət 6 dil bilir. 6 dil bilir. Mən bilmirdim. Mən oxumadığım kitabları oxuyur. Belə bir adam. Zövqlü, savadsız, zövqsüz alim, heç biri. Heç biri, heç biri. Gürcülərin vətənpərvərliyi, türklərin vətənpərvərliyi, heç biri. İkisi də. İkisi olmaz deyirsən. Yoxdur elə variant. Türklərin vətənpərvərliyi təbii. 2000-lərin Kamranı, indiki Kamran, heç biri. Bu çünki qəribə sual axı. Hə. 20 il bundan əvvəl tamaşaçıların gördüyü, sevdiyi, izlədiyi Kamran Əsəndi. Mən ona tamaşaçı cavab verə bilərəm, onu necə cavab verəm. Amma sizə görə hansı daha çox sizsiniz? Mən ikisində də mən özümü sevən insanam. Hər ikisində sizsiniz. Özünü hörmət eləməyəni sevməyən heç kimsə. Tamam, hər ikisində azad idiniz. Hər ikisində də mən azadım. Azad və rahat əsər oldu. Kamran Əsəndi yerli kanallara daha çox baxır, xarici kanallara daha çox baxır, heç biri. Televiziyaya az baxıram, heç biri. Veriliş aparmaq, toy aparmaq, heç biri. Veriliş aparmaq. Rus sektoru, İngiliz sektoru, heç biri. Necə, yəni ki... Rus sektoru, İngiliz sektoru, heç biri. Heç biri, əlbəttə ki. Niyə? Öz sektorumuz. Azərbaycan sektoru, tamam. Vagif Mustafayev, Vahid Mustafayev, heç biri. Heç biri. Tamam, Space, INS, heç biri. Heç biri, heç biri. Televiziya, bugünlər gördüyüm televiziya heç birində mən etirazım var. Aynısı da etirazım vardı. Amma bu şəxsən nə Vaqif Mustafayeva, nə də Vahid Mustafayeva aiddir deyə. Necə deyirlər, Nikivo Lişni var, Nikivo. Amma o televiziya görüntüsü, aynısının son televiziya görüntüsü vardı ya, son. Bəli. Hansı verilişlər gəldi ora, hansı şeylər oldu. Heç biri o, mən... Süqut ərəfəsi. Süqut ərəfəsi, Süquta gedirdi də, yəni ki, o verilişlər, yəni bütün başqa kanallara başlamışdı o kuşama. Azərbaycanlı, Türk, heç biri. Türk.
Mən bildiyimə görə siz Azərbaycanın ex-prezidenti Əlifəz Elçibəyin millətlər arası münasibətlər üzrə müşaviri olmuşsunuz. Evet. Ümumiyyətlə necə xatırlırsınız Əlifəz Elçibəyi? Demokrat, mədəni, intellektli, sadə, sonra insanları zəif cəhətləri nədir? İnsanları yaxşı tanımırdı. Çox təəssüf. Bu məqam var idi. Sonra insan sevər, həyat sevər. Həddindən artıq humanist idi. Qadına olmazın hörmətlə yanaşan. Biz çox şeyi, bax, qadına hörməti bir çox vaxtı ondan başlamışıq. Götürmüşüz, biz Bakıda böyümüş adamlarıq. Siz Bakıda ikisən şəkildi, sizin görüşə də böyük. Hə. Evdən sənə gəlirsə ki, qadına hörmət necə olmalıdır. Amma Əlifəz Elçibəy kələki də böyümüş adamdır. Məsələn, amma o qadına, içəri gələndə qadının içəri gələndə ayağa dururdu, məsəl üçün belə. Yani bunu bir çinə müsahibədə mən demişəm. Yani. Belə xatırlayıram o qadın. Yuxuma gəlir bəzən. Çox qəribədir ki, 2-3 dəfə yuxuma girir. Necə görmüşsünüz yuxuda? Hansı yuxuda elə bir ki, belə qaranlıq bir otaqdır, adam çoxdur. Orada çəlləkdir uzaqda. Çəlləyin üstündə oturub və üstündən belə işıq düşüb çəlləyin üstünə. Hamı da qulaq asır ona. Mən də uzaqdan elə deyirəm, bəy, bəy deyir, o da eşitmir məni. Mən yaxınlaşdım, deyirəm, salam bəy, belə baxdı mənə, dedi ki, görürsən də, deyirəm, hə. Deyir, neyiniyim, açım hamısını deyim. O gözümün qabağında da o şey, səhnə. Dedim, hə də, bəy, dey də, aç hamısını dey, bilsinlər də, şeyləsin də, olmaz, hər şey deyəm mən. Çünki o prezident seçkiləndə siz onunla bərabər hakimiyyətə gəlmədiniz. Mən 92-ci ildə... Vəzifəyə gəlmədiniz, deputat olmadınız. Əksinə, mən 92-ci ildə Xalq Cəbhəsindən istifa vermişəm. Çünki o heyətindən hakimiyyətə gəlmək olmazdı. Mən də onu deyirəm. Etirazını da bildirmişəm və bir çox adam da, hamının yadındadır, oradakıların yadındadır, bir çox adam da mənimlə o vaxtı düşünüşdülər, kəskin düşünüşdülər. Peşman deyilsiniz? Yox, heç də peşman deyiləm. Bilirsiniz, necə bir etap idi, ötəri etap idi. O potensial, 70-80% potensial cinayətkarlar idi. Onlar, bəzən mən bir şey görmüşəm, icra hakimi kresloda oturub bir-birinə belə eləyən görmüşəm, boşa düşünsən, gözümlə görmüşəm. Bu da Xalq Cəbhəsinin şey, mənfi cəhəti də öyrək, indicəli Xalq Cəbhəsinin əleyhinə danışır. Yox, bu bizim millətin özümüzün ümumi xalq olaraq mental qüsurumuzdur. Boşa düşürsünüz. Bizdə olan bir şey. Bizdə belə adamlarımız çoxdur təəssüf ki. Biz onların yavaş-yavaş sayını azaltmalıyıq. İndi daha çox alırlar. Onu da deyim. Yəni, o etiraz elədim. Bəzi vəzifəyə qoyulan insanlara da etiraz elədim o vaxtı. Başnazir, mən çox adam vəzifələrinə qoyulanda onlara etirazım var. Əlifəz bəyin reaksiyasını bilir, xatırlayırsınız, sizin etirazınızı. O deyirdi, bəyin, onlar bizlə şey, belə qəribə danışıq tərzi vardı, bizlə yol keçiblər bir yerdə gedir. Yol keçməklə deyir axı, o ora düz gəlmir də, axı bu peşəkar insanlar. Demək sizin iradınıza güvənmədi ki... Mən müşaviri dördüm onu. Tamam, amma sizin iradınıza arxayın etibar etmədiyi üçün... Yox, mən tək deyil, bax, onu səs vermə vardır, onu başqa insanlar vardır. Sadəcə mənim fikrim idi, yəni. Şəxsi fikrim, maşın yoxdur Allah olsun. Şəxsi fikrim idi, mən deyirdim ona, ondan sonra nə irad bildirirdim. Tədbir görmürdü, yəni onu demək istəyirəm. Yox, bizə səs vermək idi, bizə kollegial qəbul olunurdu hər şey. Kollegial, ondan sonra istifa verdim ki, çünki kollegial cəmaat ona səs verirdi. Məsələn, kimsə dəmir yolu naziri olmaq istəyir, məsələn. Bəli. Ona bizim təşkilatımız təqdimat verirdi, başa düşürsünüz. Orada bəy işinə, təkcə işinə həll eləmirdi. Kollegial səs vermədi, o adamı seçirdilər, gedirdi, mavin gedirdi, nə gedirdi. Və fəsadları da əvvəl iki ayda mən sizə deyim ki, xalq bizə inanırdı. Əvvəl iki ayda. Ki, daha bitdi, rüşvət olmayacaq, filan şey olmayacaq. Amma postlara qoyulan adamlar çox təəssüf ki, etimadı doğrultmadılar. Elə soruşacaqdım ki, hələ də nəyəsə görə qınayırsınız Əbül Fəzil Elçibəyə? Yox. Valla, bəlkə də mən o şey barədə danışmaq istəmirəm. Bəs yaxşı, kələkiyə getdiniz. Kələkiyə getmişəm, yanına getmişəm. Həmin o görüşü necə xatırlayırsınız? O görüşdə biz yenə də, biz nə üçün səhəmişə görüşündə Qumilovdan danışırdı. O Qumilovu bilirdi və bizlə gedənləri də az qaldılar məni döyüsünlər. Kəşik gəlmiş iki kişilə söhbət eləmək, siz yenə başladınız Qumilovu. Qumilova girən kimi, pasiyonarlıq konsepsiyasının müzakirəsi başlayan kimi bizim 3-4 saatlik söhbətimiz olurdu. Başa düşürsünüz, o Qumilovu da yaxşı bilirdi. Qumilovu çox yaxşı bilirdi. Özür Rus çoxmuşdu. Qumilova gələr Rus çox yasın. Onun üçün də belə xatırlayıram ki, yəni söhbətimiz oldu. Biz daha çox gələcəkdən danışdıq, Azərbaycanın nə gözləyir. Mən biraz qara görürdüm, biraz pessimist, belə, mən pessimist, adını nə deyilsin, bir realist deyin adını. Mən görürdüm ki, yəni bu düşüncə ilə bizim... Bədbin fikirlərindir. Bədbin fikirlərindir, o deyil, böyle deyil, bizi
başka bir fikirlerdeydi. Çok Işıklı geleceği gözleyelim. Işıklı geleceği gözleyelim. Bu arada söhbetimiz oldu. Son görüşünüzde. Son görüşümüydü. Çelekide. Diyebilmediğimiz neyse kalıp ona. Çok şey kalıp. Çok şey. Çok şey kalıp. Çünkü ben təəssüf ki müşaviri ancak ömrünün sonunda təyin olundu. Çok şey kalıp. Olduqca çok şeyler kalıp ve mənə elə gəlir ki o dedi, mənə elə gəlir hər halda ki o şeyleri biz müzakirə eləsəydik bir yerdə o psixoloji məqamlar var. Sonra ətrafımızda olan millətlərin bizə olan münasibəti, onların psixoloji mental xüsusiyyətləri var ki biz o şeyleri bir yerdə müzakirə eləsəydik biz 5-6 nəfərlə birlikdə başqa nəticə olacaq. Maraqlı gəldi sadəcə. Şoularınıza baxırdı sizin. İzləyib gelişdiniz.